Əli bəy, mən əvvəla başlamaq istərdim Freedom House növbəti hesabatından Azərbaycan azad olmayan ölkələr cərgəsində qərarlaşıb yer alıb. Biz əlbəttə ki, rəhbərliyin reaksiyası hələ yoxdur, amma nə olacağını təxmin edə bilərik ki, bu qərəzli hesabatdır, qərəzli təşkilatdır. Sizcə bu ədalətli mövqeydirmi? Həqiqətən Azərbaycan azad olmayan ölkələr siyasətində yer alması doğrudurmu 195 ölkə içərisində? Əlbəttə, və bu yeni xəbər deyil. 2004-cü ildən, deməli 2003-cü ildə İlham Əliyev hakimiyyətə gəlib, 2004-cü ildən Azərbaycan hər il azad olmayan ölkələrin sırasındadır. Yəni artıq Azərbaycan hakimiyyəti buna alışıb, amma biz azad olmayan ölkələrin sırasında da üzü aşağı gedirik. Və təsadüfi deyil ki, bu il Freedom House son 10 ildə daha çox geri getmiş ölkələrin ayrıca bir siyahısını çıxardı. O siyahıya da biz düşmüşük. Yəni son 10 ildə dünya üzrə ən çox demokratiya sahəsində geriyə getmiş 10 ölkədən biri Azərbaycan olub. İlham Əliyev bunu özü üçün naliyyət hesab edə bilər. Əgər o bunu istəyirdisə, o buna nail olub ki, artıq Azərbaycan dünyada stabil şəkildə, davamlı şəkildə geriyə gedən ölkədir və bu təsadüfi deyil və təkcə Freedom House-un hesabatları bunu göstərmir. Dünyada siyasi azadlıqlarla bağlı Freedom House-dan başqa Böyük Britaniyanın nüfuzlu ekonomist dərkisi də mütəmadi olaraq hər il belə dəqiq yüzlərlə parametr əsasında hesabatlar hazırlayır və o siyahıda da biz dünyada ən geridə qalmış ölkələrin siyahısındayıq və nəhayət İnsan haqlarının səviyyəsinə görə, siyasi azadlıqlara görə, mətbuatın səviyyəsinə görə də Azərbaycan ən geridə qalmış ölkələrin sırasındadır və bu ilk növbədə İlham Əliyevin xidmətidir. Çünki Azərbaycanda əlbəttə 93-cü ilin dövlət çevrilişində Heydər Əliyev hakimiyyətə gələndən sonra azadlıqlar məhdudlaşmağa başlayıb, amma 93-2003-cü illər ərzində Azərbaycan yarım azad ölkələrin sırasında olub. Necə ki, biz xatırlayırıq ki, həmin vaxtı, məsələn, ANS-də hansısa debatlar olurdu, parlamentdə müxalifət az da olsa təmsil olunurdu, şəhərin mərkəzində müəyyən aksiyalar keçirilirdi, partiyaların qərargahları vardı. Bax, bizim o xatırlatığımız məsələlər Azərbaycanı yarımazad ölkə eləyirdi. Məhz İlham Əliyev hakimiyyətə gələndən sonra 2003-cü ilin məlum oktyabr hadisələrində mindən artıq adamın həbs olunması ilə hər şey başlandı, yeni bir dövr başlandı. Azərbaycanda tam avtoritar bir hakimiyyət formalaşdı və ildən ilə Azərbaycanın reyting cədvəllərində yeri geriyə getdi və o cümlədən korrupsiya sahəsində də Azərbaycan rekordları son illərdə İlham Əliyevin rəhbərliyi ilə əldə edir. Əli bəy, mən sizdən bugünlər Azərbaycan məhkəmələrindən gələn, daha doğrusu həbsxanalarından gələn əvvəlcə xəbərlər barədə soruşmaq istəyirəm. Yenidən son günlər, əli xüsusilə Qobuzxan təcridxanasında siyasi məhbuslara işgəncələr verilməsi barədə xəbərlər daxil olmaqdadır. O cümlədən Müsəlman Birliyi Hərəkatının keçmiş sədri Talib Bağırov və həmçinin daha digər Nardaran məhbusu Abbas Hüseynovla bağlı. Amma hərçənd ki, penitensiar xidmət heç bir döyülmə və heç bir işgəncə olmadığını iddia edir. Sizə bu barədə nə məlumdur və bununla bağlı nələr etməyi lazım bilirsiniz? Əvvəla Sevinç xanım, Qobustan həbsxanasından işgəncə xəbərləri birinci dəfə gəlmir. Bundan əvvəl də biz bilirik ki, Abbas Hüseyn ağır işgəncələrə məruz qalmışdı, onu orada çarmıxa çəkmişdilər. O işgəncələrin birini məhz məni ad günümdə təbrik etməyə cəsarət etdiyinə görə məruz qalmışdı. Görün, nə qədər cılızlaşıb hakimiyyət ki, 20 il müddətinə azadlıqdan məhrum etdiyi şəxsin kimisə öz istəyi ilə ad günü təbriki göndərməsini dövlət əleyhinə böyük cinayət kimi qiymətləndirir. 20 il azadlıqdan məhrum etdiyi şəxsi orta əsrlər düşüncəsinə xas şəkildə çarmıxa çəkirlər. İndi də Abbas Hüseynə qarşı çox dəhşətli işgəncələrə yol verilib. Abbas Hüseyn özü anasına bu barədə məlumat verib. Onun ağzını bağlayıblar, gözlərini bağlayıblar, qollarına üç bir-birinin üstündən qandal vurublar. Ona çox ağır işgəncələr veriblər. Talib Ağırzadəyə işgəncələr veriblər. Digər Müsəlman deməli Birliyi Hərəkatının üzvlərinə də işgəncələr verilib. Və biz Milli Şura olaraq
bu məsələ ilə əlaqədar xüsusi bəyanatla çıxış etmişik açıqı. Və biz bəyanatımızı artıq bütün dünyaya da göndərmişik. Biz iki epizodu birləşdirdik bu bəyanatda. Çünki biraz əvvəl məhkəmələrdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzv və təəssübkeşlərinin 5 nəfər Salih Rüstəmli, qardaşı oğlu Vidadi Rüstəmli, Xalq Cəbhəsinin funksionerləri Aqil Məhərrəmli, Babək Həsənov və Ruslan Nəsirlinin məhkəməsində də çox dəhşətli məlumatlar çıxdı ortalığa. Orada da məlum oldu ki, bu Bandadel adlanan idarədə ümumiyyətlə xüsusi işgəncə otaqları var imiş. Orada çox dəhşətli insanları belə deyək, acıqlandıran, hiddətləndirən iki epizod çıxdı ortalığa. Birində o idi ki, Qarabağ qazisi Babək Həsənov ərklə fikirləşir, hər halda öz milləti deyir, mən əsirliyində deyil ki, deyir, bilirəm, indi işgəncə verəcəksiniz, amma onurğamda travma var, mənim zədə almışam, erməni gülləsi almışam. Ona görə də mənə işgəncə verəndə bunu nəzərə alın, qarşısı alınmaz xəsarət yarana bilər, şikəst ola bilərəm mən. Bunu nəzərə alın, onlar da nəzərə alırlar, onu yıxıb yerə, məhz onurğasının üstündə tullanıb düşürlər. İkincisi, Aqil Məhərrəmli, gənc adamdır, 30 yaşında bir gəncdir. Amma biz bilirdik partiyadakı o son illərdə ağır tibbi əməliyyatlar, cərrahi əməliyyatlar keçirdik və xəbər verir ki, hazırlaşırsınız mənə işgəncə verməyə, amma mən orqanizmim filan nahiyəsindən cərrahi əməliyyat keçirmişəm, bunu nəzərə alın. Yenə də bu sözü deməkdə bu insanların motivi nə olur? Hər necə olsa fikirləşirlər ki, qarşısındakı azərbaycanlıdır, düşmən deyil, siyasi rəqibdir, hansısa yalan ifadələr almaq istəyir, amma hər halda düşmən saymırlar da qarşısındakını. Ona görə də onu ərklə biri tibbi əməliyyat keçirdiyi bədən nahiyəsini göstərir, o birisi də erməndən xəsarət aldığı hissəni özü göstərir ki, bax, buranı bircə nəzərə alın. Namərdcəsinə həmin yerdən həmin adamları vururlar. Ona görə də biz deməli həm Qobustan həbsxanasında baş verənlərlə bağlı, həm bu Daxil İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində baş verənlərlə bağlı xüsusi bir bəyanatla çıxış etdik. Hakimiyyətdən tələb eləmişik ki, işgəncə məsələsi dayanmalıdır. İşgəncə ilə heç nəyə nail olmaq mümkün deyil. Birincisi, onsuz da bu işgəncələr heç kimi qorxutmur. Nə olub? Tariyə Bağırzadə mi qorxub? Abbas Hüseyin mi qorxub? Babək Həsənov mu qorxub? Bu günləri Babək Həsənov kifayət qədər sərt bir siyasi bəyanatla çıxış edib. Yeri gəlmişən ona qarşı əslində başqa bir işgəncə də davam edir. Onun az yaşlı övladının ürəyində cərrahi əməliyyat olmalıdır. Problem var ciddi. Onu imkan vermirlər ki, o etibarnamə versin ailə üzvlərinə ki, onun deməli əvvəlki Avropa Məhkəməsindən aldığı vəsaiti və ailəsində başqa əmlakları satıb uşağını cərrahi əməliyyat eləsinlər. Bu işgəncə deyil, nədir bəs bu? İndi bu humanist donuna geyinmiş adamlara mən sual verirəm. Bu ölkəyə rəhbərlik eləyənlərə, İlham Əliyevin şəxsən özünə sual verirəm. İndi biz bundan sonra necə inanaq ki, o şəhid ailələrinə göstərilən o humanizm qeyri-səmimi deyildi? Axı bu adamın 9 ya 10 yaşında uşağı, ürək xəstəsidir. Bunu sizin özünüzün tabeliyinizdəki səhiyyə idarələri təsdiq edir. Adama təcili hərbi tibbi əməliyyat olmalıdır. İndi bu ailəsində nələrisə satmaq istəyir. Hansısa bir formada siz onsuz da elə şərait yaratmışsınız ki, ölkədə tibbi sığorta yox, baxmayaraq ki, adam Qarabağ qazisidir, əslində onun sığortası olmalı idi, övladlarına güzəşli şərtlərlə o əməliyyat olmalı idi. Amma özünü ikinci dəfə deməli, azadlıqdan məhrum eləmişsiniz, ona düşən evdən məhrum eləmişsiniz. Bu yaşında adam, təsəvvür edin, Qarabağ qazisi, indi bunun ən azı 45 yaşı olub da, bu adam hələ kirayədə qalır. Məhz bu, müxalifətçi olduğuna görə evdən də məhrum eləmişsiniz. İki dəfə siyasi məhbus həyatı yaşatmışsınız. İndi az yaşlı övladını tibbi əməliyyata göndərməlidir. 7-8 aydır ki, ona etibarnamə verməyə imkan vermirlər. Nədir bu? Bunun özü işgəncə deyilmi? Və onsuz da bu Babək Həsənovda, bu Aqil Məhərrəmlidə, bu həbs olunan adamların hamısı bu işgəncələri danışırlar. Cəmiyyəti daha da hiddətləndirir bu məlumatlar. Ona görə də biz tələb edirik hakimiyyətdən ki, bu praktika son qoyulmalıdır. Bu orta əsr təfəkkürünün nəticəsidir. 21-ci əsrdə Avropa Şurasına üzv olan ölkədə işgəncə tətbiq oluna bilməz. Bu, insana xas olmayan, qeyri-insani davranışdır. Və biz bunu hökumətdən israrla tələb edirik. Və biz vətəndaşlarımıza da deyirik ki, işgəncələrə heç bir toleranslıq olmamalıdır. İşgəncə alət və vasitəsi olan məmurlara
heç bir dözümlü münasibət olmamalıdır. İndi mən başa düşürəm, indi bir dəb halını alıb, əmr verilib yuxarıdan, biz neyin yəni əmri yerinə yetiririk. Mən onu müəyyən məqamlarda başa düşə bilərəm. Tutaq ki, müəllimə tapşırıblar ki, deməli, aşağı siniflərdə Heydər Əliyevlə bağlı, İlham Əliyevlə bağlı filan-filan dərsləri keçməlisən, başa düşə bilərəm. Tapşırıblar, proqrama salıblar, keçməlidir, tutaq ki. Hətta başqa bir sıra belə məsələlər var, üzərində dayanmaq istəmirəm ki, kütləvi hal alıb, çox dəhşətli insan həyatı ilə bağlı məsələ deyil, sən də bu kütləvi saxtakarlıqda iştirak edirsən, onu da başa düşdük. Amma sən hansı haqla qarşındakı insana işgəncə verirsən və bilə-bilə ki, işgəncə vermək cinayətdir. Sən cinayət törədirsən. Zəhmət çəkər, kimdən təlimat almışsansa o səni zamanı çatanda məsuliyyətdən qurtarar. Görün, qurtara biləcək mi? Ona görə də bu işgəncə vasitələrinə münasibətdə çox birmənalı şəkildə ictimai qınaq olmalıdır. Bununla bağlı da bizim cəmiyyətə müraciətimiz var. Burada deməli dəqiq olaq, Sevinç xanım. Bu məsələ ciddi müzakirə mövzusu olur hər zaman. Kim məsuliyyət daşıyır? Sərəncam verənlər, tapşırıq verənlər, rejimə rəhbərlik eləyənlər yoxsa icraçılar? Bütün başqa sahələrdə biz hesab eləyə bilərik ki, birbaşa rejimə rəhbərlik eləyənlərin də əsas məsuliyyət və xırda icraçıların kütləvi amnistiyası haqqında danışmaq, düşünmək olar. Amma işgəncə cinayətində bu heç bir halda ola bilməz. Heç kim sənin yanında durub, sənin başının üstündə demir ki, ay vicdansız, onun məhz ermənidən aldığı xəsarətin üstündən vurasan. Heç kim bunu səndən tələb eləmir. Bunu nə İlham Əliyev yanında deyil, nə Ramil Usubov yanında deyil, nə də heç kim bunu səndən tələb eləmir. Deməli, sənin psixikanda problem var. Sən insanlığa nifrət edirsən deməli. Və buna görə sən cəza almalısan. Və birinci cəza buradan başlamalıdır ki, bu işgəncə vintlərinə qarşı cəmiyyətdə birmənalı ictimai qınaq olmalıdır. Və hal-hazırda da o proses gedir və biz hesab edirik ki, cəmiyyət güclü olacağı təqdirdə, mən inanıram ki, cəmiyyətimiz artıq güclənib, elə bir ovqat yaranacaq ki, hökumət anlayacaq ki, işgəncə vermənin onlara xeyrindən çox zərəri dəyir. Və hökumət bunu anlayıb, bir mənalı şəkildə bu geridə qalmış mübarizə vasitəsindən imtina etməlidir. Əli bəy, təşəkkür edirəm. Milli Şuranın yaydığı bəyanatda faktiki olaraq iki belə deyək, qrup hadisə birləşdirilib. Elə deyilmi? Yəni siz dediniz ki, onların hər ikisində işgəncə elementi olduğuna görə siz onların hər ikisində eyni bəyanatda reaksiya göstərmiş. Amma bir qrup Nardaran məhbusudur, Müsəlman Birliyi Hərəkatının keçmişlədir ki, onlara işgəncə verilməsi haqqında. Amma digəri isə AXCP funksionerləri və onların güya çirkli pul yuyulmasına iştirak etməsinə dair olan məhkəmə işləridir. Və mən bilirəm ki, onlardan da bu işdə də Əli Kərimlinin adı keçir, yəni onlardan Əli Kərimli ilə bağlı sizinlə bağlı ifadə, sizin əleyhinizə ifadə verilməsi iddia olunur və hətta funksionerlərdən biri məhkəməyə şəxsən sizin də çağırılmanızı, şahid qismində çağırılmanızı səhv etmirəmsə istəyib. Bunlara münasibətinizi bilmək istərdim. Əvvəla Sevinç xanım, bunu iş geniş ictimaiyyət bilir. Bəli, bu deməli xalq cəbhəsinə pul göndərilməsi ilə bağlı bu cinayət işi, Salih Rüstəmli və digərlərlə bağlı cinayət işi əslində bütövlükdə xalq cəbhəsinə və şəxsən mənə qarşı hazırlanmış bir iş idi. Və bu adamlara işgəncə də ona görə verilib ki, mənə qarşı yalan ifadə alsınlar həmin şəxslərdən. Bu məsələ indi məhkəmədə tamamilə aydınlığı ilə çıxır ortalığa ki, məhz mənə qarşı yalan ifadə almağa görə işgəncə verilir və bu birinci hal deyil. Mən xatırlatmaq istəyirəm bizim tamaşaçılarımıza ki, hələ Pərviz Həşimova 5-6 il bundan qabaq Eldar Mahmudovun Milli Təhlükəsizlik Naziri olduğu zaman işgəncə verilirdi ki, bəli, o zaman hələ ona jurnalist Pərviz Həşimova işgəncə verilirdi, ondan tələb edirdilər ki, hökumətin daxilində hansısa oliqarxların mənə pul göndərməsi ilə bağlı yalan ifadə versin. Pərviz Həşimovdan bu tələb olunurdu. Sonra, deməli, Xalq Cəbhəsinin üzvü Kəmalə Bənənyarlı, o inzibati qaydada həbs olunanda ona qarşı çox dəhşətli işgəncələr vermişdilər, başını divara çırpmışdılar, o iş Avropa məhkəməsindədir, o məcbur olub özünə qəsd eləmişdi, klor içməyə cəhd eləmişdi. Deməli, ondan tələb edirdilər ki, o da yalan ifadə versin ki,
Əli Kərimliyə xaricdən pul göndərirlər. O da bizə hər mitingdə pul verir. Biz mitingə pulla çıxırıq. Kəmalə Bənənyarlıya qarşı da belə bir işgəncə verilmişdi və bu işdə istintaq olunur, Avropa Məhkəməsinə gedib daha doğrusu. Talib Bağırzadə və Elçin Qasımov 2015-ci ildə Elçin Qasımov Talib Bağırzadənin müavinidir. Və baxın, haqsızlığın, qanunsuzluğun dərəcəsinə ki, Elçin Qasımov ümumiyyətlə bu nardaran işi olanda artıq həbs olunmuşdu. Bir aydı, iki aydı o həbs olunmuşdu artıq. Amma Talib Bağırzadəni də, Elçin Qasımova da işgəncə verdilər və onlar məhkəmədən bu barədə danışdılar. Mən açığı məhkəməyə qədər, bu hadisə olana qədər Talib Bağırzadə ilə heç tanış da deyildim. O məhkəmədə danışdı ki, fikir verir. Biz hara, Xalq Cəbhəsi, Milli Şura, Avropa İnteqrasiya xəttində olan bir siyasi təşkilat inşaatındakı adamlara işgəncə verib onlardan tələb edirlərmiş ki, onlar ifadə versinlər ki, Nardaranda, güya orada silah cəbbəxanasını mən onlara vermişəm. Görürsünüz, bu adamların qərəz ağlını çaşdırıb. Artıq qərəz o həddədir ki, baxın görün, hardan hara gəlir deməli. Burada indi Salih Rüstəmliyə, Vidadi Rüstəmliyə, cəbhəçilərə işgəncə verilir mənə qarşı ifadə. 2013-cü ildən bu iş başlayır Pərviz Həşimliyə, Kəmalə Bənənyarlıyə, Talib Bağırzadiyə, Elçin Qasımova. Bunlar bilinən hallardır ha. Hələ nə qədər bilinməyən hallar var ki, hökumət neçə müddətdir ki, dosiyə yığır. Nə zamansa bəlkə əlverişli bir məqam düşdü, Əli Kərimini həbs elədik, onun üçün əlimizin altında dosiyə olsun. Amma anlamırlar ki, bütün bu elədikləri ilə bundan sonra eləyəcəklərinin də hamısını zay eləyiblər artıq. İndi o yalançının evi yandı, heç kim inanmadı söhbəti var da. Artıq faktlar göstərir ki, 6 ildir bu hökumət 10 nəfər adama işgəncə verib, istintaq altında mənə qarşı saxta ifadələr almağa. Yəni, mənə qarşı bu qədər qərəzidir bu adamlar. O cümlədən sizin bəhs elədiyiniz işdə də, bəli, bütün o proses hamısı mənə yönəlmişdi. Mən əlbəttə ifadə məmnuniyyətlə verərdim. Məndən soruşmurlar. Çünki mənim verəcəyim ifadə bu insanların təqsirsizliyini sübut eləyəcək. Ortada heç bir cinayət hadisəsi yoxdur. Və bir halda ki, bundan söhbət düşdü, Sevinç xanım, iki məqamı da burada vurgulamaq istəyirəm, tamaşaçılarımızı açmaq istəyirəm. Baxın, absurd o həddədir ki, deməli, Salih Rüstəmli və digər dostlarımız güya çirkli pulların yuyulmasında ittiham olunurlar. Birincisi, məhkəmədə tam sübut olunur ki, Salih Rüstəmlinin 2 il ərzində Xalq Cəbhəsinə göndərdiyi pullar hamısı alın təri ilə halal qazanılmış, vergisi ödənilmiş, legal yolla əldə olunmuş pullardır. Nədir bu pullar? 2000-3000 arası dollarla, deməli, oradakı cəbhə rəğbəti olan adamlar Salih bəyin xüsusi açdığı hesaba toplayıblar. Bir o qədər də pulu Salih bəy özünün kiçik biznesindən əldə elədiyi qazancından Rusiya dövlət hüquq mühafizə orqanlarının Salih bəyə heç bir iradı yoxdur. Vergidən yayınmıyır. Yəni, çirkli pul onda olur ki, vergidən yayınırsan, kömrükdən yayınırsan, hesabatdan yayınırsan. Bunların hamısını yerinə yetirib, 2-3 min dollar da o özü öz cibindən qoyub, üst-üstə 2 il ərzində 5-6 min dollar civarında partiya rəhbərliyinə pul göndərib, siyasi məhbuslara istifadə olunub, sair xərclərimizə istifadə olunub, deməli. Birincisi, burada çirkli pul yoxdur. Baxın, hökumət, o sən özünsən küçə təfəkkürünə, bütün dünya axı bizim rejimin çirkli pullarını araşdırır. Hətta təsəvvür edin, Avropa Birliyi parlamentində belə xüsusi olaraq sosial demokrat fraksiyasının qətnamə layihəsində landramat işini axıra qədər araşdırmaq tələbi var idi. Və yer gəlmişəm, o tələb davam edəcək. Aşva da bunu tələb edir. Deməli, indi bunlar bunun qarşısına nə ilə çıxırlar? Bir iş adamı öz mağazasında qazandığı, vergisini ödədiyi puldan 2 il ərzində 2-3 min dollar və 20-30 nəfərdə simpatizan biri adam xəcalət çəkir, gətirib məhkəmədə dindirirlər. Hər ay 1000 rubul kul köçürdü, 22 manat. Bir başqası 50 dollar pul köçürdü. Bunların hamısını indi sənədləşdiriblər orada. Rəsmi bank köçürmələrlə olub. Deməli, birincisi, burada çirkli pul söhbəti yoxdur. Bu bir, bunu həll elədik. İki, rəqəmi necə bəs şişirdiblər? Məhkəmədə sübut olundu. Vidadi Rüstəmli yeni, gənc bir ailə qurmuş, gənc bir iş adamıdır. Öz iş adamıdır, ailəsi iş adamıdır. Və bu, deməli, 3 dəfə iri miqdarda pul alıb. Həmin o alternativ bankçılıqla məşğul olanlardan. O alternativ bankçılıqla məşğul olanlar
indi azadlıqda da onlar şahid kimi ifadə verirlər. Fikir verin ha. Deməli, Moskvadan, Rusiyadan Azərbaycana qeyri-legal yolla, alternativ bankçılıqla pulu köçürdənlər bu gün də o işlə məşğuldular və onlar gəlib Salih bəyin, Vidadi bəyin üzünə durur ki, bəli, mən bu pulu köçürmüşəm. Məhkəmə sual verir ki, nə məqsədlə? Deyir, mən bu işlə məşğulam da ayda 500 manat mənə pul verirlər. Oradan pulu alırlar, mən də burada kimə deyirlərsə ona tapşırır, verirəm. Yəni, yüzlərlə, minlərlə adama bu pul transferini eləyənlər azadlıqdadır, şahiddir. Hökumət onlardan istifadə edir. Amma adam öz halal pulunu göndərib burada Vidadi bəyə nə məqsədlə? Bir dəfə deməli pul alıb 175 min dollar iş adamıdır. Deməli, ünvanına qədər məhkəmədə dedim, yeni tikilmiş binaların birindən özünə ev alıb, 36 min dollar buna pul göndəriblər həmin xətlə, gedib onu təmir elətdirib və 50 min dollar da pul göndəriblər, o evinin deməli bütün ləvazimatlarını alıb, hamısı fakt ortalıqda. Adama 2 il ərzində 261 min dollar iş adamıdır, dediyim kimi, özünün pulu var da, Rusiyada nə qədər adamın belə imkanları var. Buna pul verilib, bu özü üçün yeni ailə qurmuş iş adamı özünə ailəsinin pulu ilə ev alıb Bakı şəhərində, Yasamal rayonunda. Ünvanını da deyir, ailəsi də bu saat orada yaşayır. İndi o pulu bu qərəzli adamlar, özümü saxlayayım, başqa ifadə işlətməyim, deməli rəsmiləşdirməyə çalışıblar ki, güya o pullar mənə verilib. Adam ev alıb, sənədlər ortalıqda, pul köçürülüb, bir həftə sonra gedib evini alıb, həmin pulu ödüyüb. İndi onu istəyirdilər belə təqdim eləsinlər ki, o pullar mənə verilib. Amma o 261 min dollar da az görünüb gözlərinə. Həmin o pul transferi ilə məşğul olan adamları, hansılar ki azadlıqdadırlar, bu gün də o işlə məşğuldular, onları hədələyiblər ki, biraz artırın, bu az oldu. Və sonra da o pulu biraz artırıb eləyiblər 412 min dollar. Yəni bu iş başdan ayağa absurd, həyasızcasına tikilmiş bir işdir bizə qarşı, xalq cəbhəsinə qarşı, şəxsən mənə qarşı və bu iş ifşa olundu. Amma bunların niyyətləri qalır. Niyyət hələ də nəyin bahasına olursa olsun, xalq cəbhəsinə qarşı yeni-yeni ittihamlar irəli sürməkdir, adamları qorxutmaqdır, adamları həbs eləməkdir. Bu günlərdə siz də gördünüz, bütün ictimaiyyət gördü, heç bir əsas olmadan adamları evindən gəlib aparıb, gecə saat 2-də polisə müqavimət maddəsi verirlər. Nə qədər absurd olmamaq olaraq, nə qədər? Yeri gəlmək ki, mən o barədə, bəli, o barədə soruşmaq istəyirdim. Bəli, daha nələri öyrənmək mümkün oldu? Yəni, dünən baş verən həbslə bağlı. Təsəvvür edin, Sevinç xanım, indi mən bu inzibati işlərlə bağlı demək istəyirəm. Məsələn, Ayaz Məhərrəmli keçən ilki mitinglərə görə sokardaş işindən çıxarılıb. Atasını işdən çıxardıblar, qardaşını işdən çıxardıblar. İndi də mən indi imkan tapıb onun deməli necə həbs olunmasının videosunu öz səhifəmdən yayaram. Deməli, adamın qapısını, həyat qapısını, həyatda yaşayan adamdır. Həyat qapısını sındıraraq evinə girib, gecə vaxtı evindən tutub aparıb polisə müqavimət adı qoyublar. Adam, sənin nə işin var gecə vaxtı o adamın evində ki, o sənə müqavimət göstərsin? Heç bir müqavimət yoxdur ha, amma absurdu deyirəm. Yaxud deməli, bu şəxs, əslində bu çox, mən hesab edirəm ki, xüsusi bir halda, yəni, səhv edirəm, məsələn, həkimdir, keçmiş həkimdir, elə deyilmə, ya... Yox, bu Elnurdur, keçmiş həkim. Bu hüquqşünasdır, bu sokarda işləyirdik hüquqşünasdır, bunu bu şəkildə çıxardıblar işdən və belə həbs ediblər. Elnur bəyi, Elnur Yusubovu, o həkim idi, həkimlikdən çıxartdılar keçən il mitinglərə görə bu il, heç bir əsas olmadan, heç adam miting vaxtı 19 yanvar miting zamanı ölkədə olmayıb. Ümumiyyətlə, evinə gələn kimi gəlib həbs eləyib aparıblar. Başqa bir-iki epizod deyim, absurdu göstərmək üçün. Deməli, Amil Məmmədzadə, bizim Gənclər Komitəsinin fəallarından biri, videosu var, Azadlıq qəzeti səhifəsi həmin videonu yayıb. Amil Məmmədzadə maşında danışır ki, qardaşımı cirov götürüblər, tələb edirlər ki, mən gəlib. Bax, mən indi bax videona müraciət edirəm, mən özüm gedirəm polis idarəsinə, əgər mənə birdən polisə müqavimət maddəsi qoysalar, ay cəmaat, bax, mən özüm gedirəm polis idarəsinə, çünki qardaşımı cirov götürüblər. Mən qardaşımı azad eləmək üçün heç bir cinayət törətməsəm də gedib özümü təhvil verəcəm. Və Amir Məmmədzadə öz ayaqları ilə, öz maşını ilə gedir polis idarəsinə, polisə müqavimət maddəsi ilə aparıb inzibati həbs edirlər bunu. Başqa bizim, deməli, Elnur Qaradağ şöbəsinin, deməli ki, sədri, Elnur bəy. Elnur bəyin atasını aparırlar.
tələb eləyirlər ki, Elnur gəlməsə, atasını saxlayacağıq, təbii ki, o yaşlı atasının polis idarəsində saxlanmasına razı ola bilməz. Durur özü gedir, polisə müqavimət adı ilə həbs edirlər. Niyə bu adamlar hesab edirlər ki, hər şey eləmək olar? Nədir bu ölkənin vətəndaşlarını heç mi saymırlar? Yəni bu artıq heç nədən qorxmurlar başa düşdüyü cəzasızlıqdır. Bəs utanmaq? Utanmaq da yoxdur mu? Necə bu adamı evindən atasını, qardaşını girov götürüb gətirirsən idarəyə, sonra da onu polisə müqavimət adı ilə həbs edirsən? Bu həqiqətən də dəhşətli polis özbaşınalığı faktlarıdır və bu polis özbaşınalığı sadəcə o dur dayanması üçün ictimaiyyətin həyəcan təbili çalması qaçılmazdır. Yəni biz bu polis özbaşınalığının azalmaq əvəzinə daha da artmasına şahid olmaqdayıq və ələxsus da 19 yanvar mitinqindən sonra yeri gəlmişkən mən növbəti mitinq planları barədə sizdən soruşacağam. Əslində Əli bəy, mən siz çox təfərrüatı ilə bizə danışdınız. Bayaq həmin o ev mənzil alınması dırnaq arası güya çirkli pulun yığılması halı barədə. Yəni mən həqiqətən sizin də vaxtınıza hayfım gəlirsin, enerjinizə hayfım gəlir ki, siz daha vacib işlə, yəni bütün ölkələrdə siyasi partiyalar məhz öz fəallarının, öz üzvlərini adi-sadi vətəndaşlardan alınan iyanə hesabına fəaliyyət göstərirlər. Burada qeyri-qanuni bir şey yoxdur və Azərbaycanda buna bir damğa vurulması və əgər iyanə olubsa da onun siyasiləşdirilməsi, güya o partiyaya verilən bu həvəskardır, bu fəaldır, öz partiyasını ayaqda saxlamaq istəyir. Bu istəyir Avropa olsun, istəyir ABŞ olsun, bütün sivil ölkələrdə ümumiyyətlə prezidentliyə namizədlər nə qədər milyonlarla pul iyanə toplaya bilirlər və bu əksinə həvəsləndirilir ki, bu vətəndaş fəallığının göstəricisidir. Amma təəssüflər olsun ki, biz hətta dünən mən də varam aksiyası barədə danışırdı ki, hətta siyasi məhbuslar üçün yığılan o cüzi bir aksiyanı görə adamlara əziyyət verirlər. Aeroportda gələnlərdən birinci suallardan biriləri bundan ibarət ki, sən məndə varım aksiyasında iştirak edirsənmi? Nə məlumdur sənə? Güya ki, bu hansısa Azərbaycan büdcəsinə oğurlanmış, tağlanmış o milyardlardır ki, onun izinə düşmək istəyirlər. Əlbəttə ki, bu dəhşətli bir mənzərədir və mən yenə də sizin təəssüf edirəm ki, bəlkə elə məqsədlərdən biri ondan ibarətdir ki, həm sizin vaxtınızı almaq, sizin başınızı bu cür məsələlərə qatmaq, həm bizim bütün ictimaiyyətin fikri yayındırmaq və əslində ölkədə baş verməkdə olan çox ciddi, çox nəhəng bir korrupsiya sxemlərinin fikri yayındırmaq, o barədə danışmağımıza əngəl törətməkdir. Amma gəlin biz əsas məsələlərə keçək. Bu Azərbaycanda bizim sərvətlərimizin talanmasıdır, növbəti korrupsiya indeksidir, növbəti dəfə biabırçı nəticələrdir və eyni zamanda rəhbərlik prezident İlham Əliyevin günbəgün verdiyi o milyonlarla bağlı fərmanlardır, sərəncamlardır, formula 1-dir, nə bilim, dam örtüyünün bərbasıdır, milyonlar televiziyalara ayrılan milyonlardır, kosmik agentliyə ayrılan milyonlardır ki, güya bizim həqiqətləri yayılmam, həqiqətlərimizin dünya ictimaiyyətinə çatdırılmasına bağlı. Bizim bugünkü verilişimizin mövzusu əslində hesabatlılıq. Necə etmək ki, İlham Əliyev də daxil olmaqla siyasi elitanın iqtidarı hesabatlı olmağa məcbur etmək. Sizin bu məsələyə reaksiyanız? Çox sağ olun Sevinç xanım. Olduqca aktual məsələlər qaldırırsınız. Əvvəla çox təəssüf, Azərbaycan bu il korrupsiya indeksində daha da irəli getdi. 152-ci ölkə oldu. Ümumiyyətlə, hətta bir çoxları haqlı olaraq fikirləşirlər ki, tam da dəqiq, təfsilatlı şəkildə hesabat hazırlanmayıb. Hələ 152-ci yerdə azdır. Azərbaycan ümumiyyətlə, yəqin ki, dünyanın ən bərbad korrupsiya baxımından 5-10 ölkəsindən biri ola bilər. Mən bax, təzə bir faktdan danışmaq istəyirəm. İndi sosial şəbəkələr, mətbuat, Fazil Məmmədova aid olduğu deyilən Belarusiyadakı oteldən danışırlar. Buta oteldə, aydın məsələdir ki, buta kimə aid olduğu bilinir Azərbaycanda. Belarusda, Minskdə buta nə gəzir? Buta aydın məsələdir ki, Azərbaycan hakimiyyəti ilə bağlı olan bir brenddir və gedib çıxıb Minskə. Minskdə bu təmtaraqlı otelin 9 tonluq lüstr bağlayıblar. Baxın, nə boyda təmtaraqdan söhbət gedir. Və indi belə məlumat var ki, bunu Fazil Məmmədova yaxın şirkətlər tikib, onun adına olub. Amma yaxşı, Fazil Məmmədov hökumətin öz iddiasına görə milyardları güya mənimsəyib. İndi hökumət mətbuatı deyir bunu. Yaxşı, bu milyardları mənimsəyibsə, indi də nazir də deyilsə, Minskdə nə bilim belə bir otel, çox saylı sadalayırlar, mən indi onların üzərində dayanmaq istəmirəm açıqı. Nələr, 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 milyardlıq obyektlər, niyə müsadirə olunmur?
Niyə əl dəyişdirir sadəcə olaraq? Bəs bundan əvvəl Eldar Mahmudov üçün deyilən milyardlar var idi. Onlar niyə görmədik ki, biz dövlət büdcəsinə keçirildi, müsadirə olundu, üzərində şəffaf məhkəmə oldu? Niyə biz o rabitə mafiyası haqqında milyardların ittihamından gedirdi söhbət, onları görmədik biz? Niyə biz həmin bax bu Fazil Məmmədovla bağlı, ondan əvvəl Ziya Məmmədovla bağlı, bu hökumət mətbuatı deyir. Biz demirik ki, biz bunların heç olanı da bilmirik. Özləri dərhal siyahını qoyurlar ortalığa ki, kimin nə qədər nəyi var. Və çox aydın olur ki, o siyahları xüsusi xidmət orqanları ötürür də bu saytlara. İndi Azərbaycanda biz mətbuat nə vəziyyətdədir ki, xüsusən hökuməti müdafiə edən saytların hansı resursları var ki, bir günün, iki günün içərisində bütün deputatın, nazirin, oliqarxın, yüzlərlə obyektinin siyahısını qoysun ortalığa. Deməli, xüsusi xidmət orqanları bunu vurulan kimi həmin məmur, siyahını ötürürlər, ictimailəşdirirlər, adama təzyiq edirlər və sonra nə olur? Onların heç biri normal, legal prosedurlarla mühakimə olunmur, müsadirə olunmur, dövlətin nəfinə keçirilmir. Nə olur bəs? Onların hamısı bir əldən alınıb, başqa ələ ötürülür. Beləliklə, iri nəhəng korrupsionerlər, o iri buynuzlu korrupsionerlər, Qənimət bəyin ifadəsi ilə desək, vurulduqca korrupsiyanın təmərküzləşməsi baş verir. Bəlkə də Azərbaycanın bir ildə bir 20 pillə korrupsiya sahəsində irəli getməsi həm də bununla bağlı idi. Bir var ki, korrupsiyanın böyük kütləri olur, oliqarxların əlində toplaşır. Bir də var ki, o oliqarxlar hamısı yavaş-yavaş vurulur, bir əldə toplaşır. Başa düşürsünüz? Deməli, bu oliqarxlar vurulur, amma pul dövlətə qayıtmır. Büdcə bu pulu görmür, vətəndaşlar bu pulu görmür. Sadəcə hesabdan hesaba harasa başqa, daha böyük, daha nəhəng oliqarxa qara kassaya toplanır bütün pullar. Bəli, Azərbaycanda belə dəhşətli korrupsiya mexanizmi işləyir. Və bu qədər nəhəng pullarla oynayan adamlar utanmadan, indi bir neçə günü də Azərbaycanda sosial şəbəkələr şoka düşmüşdülər gülməkdən. Meşə meyvələrini toplamağa görə, cilə meyvələri toplamağa görə çoxsaylı cərimələr qoyulmuşdur. Nə bilim, sən cır armud toplayacaqsan meşədən, qoz fındıq toplayacaqsan, buna görə hansı miqdarda cərimə olunacaqsan. Lətifiyə çevirmiş adamlar gülürdü. Nədir bu absurd? Axı siz doğrudan da pul qeydinə qalırsınızsa, bəs burada növbəti 5 il üçün Formula 1 yarışını niyə artırırsan? Kimin faydası var? Bu ölkədə kim çıxıb deyə bilər ki, Formula 1 yarışlarının bizə xeyri var millət olaraq. Yoxdur bu. Bütün millət deyir ki, ay qardaşım, rədd elə bu yarışmanı bizə. Bizə uşaq pulu ver. Sən mənim, körpəmin uşaq pulunu kəsmisən. Formula 1 adı ilə hansısa korrupsiyonerləri yedizdirməklə məşğulsan burada. Ucuz şöhrət qazanırsan güyə özünə. Şöhrət qazanmaq istəyirsən, bizim şöhrətimizi qazan da. Bizim təqdirimizi qazan. Cəmaatın uşaq pulusunu ver. Cəmaata normal pensiya ver. Gənclərə ipoteka üçün kredit ver, təhsil krediti ver. Niyə görə dünyanın o başından, o qoşulmayanlar hərəkatına üzv olan ölkələrin tələbəsinə sən təhsil qrantı verirsən, amma 10 minlərlə sənin tələbən təhsil ala bilmir, yataqxanasız qalıb. Bugün Qubad bəy çox dəhşətli bir faktı aşkarlayıb. Bu boyda ölkədə əlillərin rehabilitasiya mərkəzində elə bir sıxlıq var ki, əlil adama deyir ki, ged 2026-cı ildə gələrsən, sənə biz müalicə eləyərik. Əlilə, ikinci qrup əlilə 2026-cı ili vaxt göstərir. Amma sən nə işinə məşğulsan, millətin pulunu yediyini həmin o korrupsiyonerlər vasitəsilə yiyirsən, yemədiyini Formula 1-lərlə dağıdırsan, nə bilim, Avropa Cüdo Çempionatına sponsorluq edirsən, Avropa Qadın Futbolunun inkişafına sponsorluq edirsən, Avropa Futbol Klublarına pul ayırırsan, Avropada park qalmır, sən onu abadlaşdırmalısan. Abidə qalmır, sən onu eləməlisən. Rusiyada deməli, abidə qalmır, sən onu qoymalısan. Turizmi inkişaf elətdirmək Azərbaycan xalqının hesabına. Bütün Şimali Qafqazın turizminin bərpasını qoyublar Azərbaycan hakimiyyətinin boynuna. Demək, bütün bunların hamısı nəyin hesabına başa gəlir? Bax, həmin o millətdən kəsilən pulların hesabına bank faizlərini qaldırırsan, kommunal xərclərin hamısını qaldırırsan. Baxın, bugün indi İlham Əliyev, bilmirəm indi sosial şəbəkələrdəki bu gülüşü, bu hökumətin ələ salınmasını görüb bu qərarı ləğv elədi. Yoxsa belə versiya da var ki, indi bu axır güya öz aləmlərində indi bu PR qurublar xalqın qəlbinə girməkdən ötürü son vaxtlar humanizm səhnələri
səhnələşdirirlər, orada saxta humanizm nümayiş etdirirlər. Ola bilsin burada da indi güya müdriş rəhbər obrazı yaratmaqdan ötürü daha aşağı qurumu rüsva elədilər ki, Nazirlər Kabineti belə bir absurd qərar versin, sonra da müdriş prezident onu düzəltsin, göstərsinlər ki, İlham Əliyev öz çevrəsinə, öz komandasına baxanda yenə yaxşısı budur. Bunu göstərmək istədilər bəlkə də. Amma yaxşı, baxıb bunun başqa tərəfi var. Deməli İlham Əliyev baxıb o Nazirlər Komiteti deməli kabinetinin sərsəm qərarlarını ləğv eləyə bilər də. Amma baxın təkcə 2018-ci ildə Nazirlər Kabineti hansı sərsəm qərarları vermədi? Niyə azərbaycanlı özünə 2-3 dənə telefon gətirə bilməz? Ortalama Azərbaycanın hər bir ailəsi 5 adamdan ibarətdir. Bax indi mən məsələn 13 ildir ölkədən məni buraxmırlar. Amma siz əziz həmvətənlər gedirsiniz xaricə. Azərbaycan telefon istehsal eləmir. Ailə üzvlərinizin hərəsinə yerindəcə ucuz qiymətə bir telefon alıb gətirmək istəyirsiniz. Niyə Azərbaycan dövləti buna mane olmalıdır, hə? Daxili bazarı qoruyur. Harda da o daxili bazar? Harda da o daxili istehsal? Niyə sizin 2, 3, 4 blok siqaret gətirməyinizə imkan verilməməlidir? Niyə bəlkə qohumunuza, yaxınlarınıza hədiyyə etməyə hansısa bir içki gətirmək istəyirsiniz ki, onu ad günündə təbrik eləyəsiniz, təqdim eləyəsiniz və s. və ilaxır. Lazımdır da getmişsiniz. Niyə ona sizə imkan verilmir və İlham Əliyev bunun hamısını təqdir edir? Deyir ki, 2 blok siqareti ölkəyə gətirmək olmaz. Çünki Sumqayıtda təzə siqaret zavodu tikiblər, qiymətləri də qaldırıblar, şərait yaradıblar ki, məhz özlərinə, rejim rəhbərlərinə aid olan siqaret zavodunun məhsulunu almalısınız, çəkməlisiniz, orqanizminizi zəhərləməlisiniz, amma bunların siqareti ilə zəhərləməlisiniz. Sizə imkan verməzlər ki, xaricdən olan siqareti alasınız, ucuz qiymətə çəkəsiniz. Hər yerdə bu var. Kömrüş rüsumları 1 ildə 2 dəfə artırıldı. Niyə imkan vermirsiniz ki, bax İranda ucuzluq, Türkiyədə ucuzluq, Rusiyada ucuzluq, Azərbaycanda məhsullar haradan gəlir? Əsasən, xüsusən qida məhsulları, gündəlik istehlak məhsulları. Bu 3 ölkədən gəlir də daha çox. Üçündə də milli valyuta ucuzlaşıb deyə həmin ölkələrdə ucuzluq yaranır nisbətdə. Dərhal neynədilər? Kömrüş rüsumlarını 2 dəfə qaldırdılar. Ay aman, birdən o sərhəd bölgələrində yaşayan insanlar biraz qabağa düşərlər, biraz qazanarlar. Bəlkə iş adamları buradan fürsət tapıb qazana bilər. Yox, ona imkan verməyək. İlham Əliyev bu sərəncamların heç birini ləğv eləmir. Maşınlar Azərbaycan avtomobil istehsal edir. Niyə Azərbaycanda avtomobil üçün bu qədər dəhşətli rüsumlar, vergilər olmalıdır? Hər maşından oturduqları yerdə rahat bir 10 min manat qazanırlar. Qazanmaqdır bu, reçetliydi bu. Dövlət rəsmən reçetliyilə məşğuldur. Mən özümə maşın almaq istəyirəm. Bu da gəlib deyir ki, əgər maşın almaq istəyirsənsə bir 10 min manatdan mənə çatmalıdır. Niyə? Xeyr olsun. Sən dövlətsən, sən mənə xidmət üçünsən, yoxsa sən reçetsən. Belə dövlətmi olur? Sənin daxili istehsalın varsa, yenə düşünək onu qorumaq haqqında. Sənin daxili istehsalın yoxdur. Sən hansı haqla Azərbaycanda avtomobillərə bu qədər böyük rüsum qoya bilirsən? Niyə Gürcüstan öz vətəndaşı üçün o şəraiti yaratmalıdır ki, eyni avtomobil 2 qat ucuzuna Gürcüstan vətəndaşına satılsın, 2 qat bahasına Azərbaycan vətəndaşına satılsın? Niyə? Nədən ötürüdür? Sizin təyinatınız ancaq bu xalqın dolanmağının qarşısını almaqdan ötürüdür. Eləcə də qiymətlər il ərzində Azərsu qiymətləri qaldırır, Azər enerji qiymətləri qaldırır, Azər işıq qiymətləri qaldırır, Sokar qiymətləri qaldırır, dəmir yolları qiymətləri qaldırır, Azal qiymətləri qaldırır. Hamısı da korrupsiyanın içində, hamısı korrupsiyanın içində, hamısı maya dəyərini qaldırır, iri miqyaslı korrupsiya ilə məşğul olur, heç birində ictimai nəzarət yoxdur və bunların hamısının hesabı ilin sonunda gəlir millətin üzərinə. Deməli, onlar korrupsiya yolu ilə milyardları yeyirlər, çox rahatlıqla Tarif Şurası, Nazirlər Kabineti qiymətləri qaldırır, İlham Əliyev də onların bir cəciyinin ləğv eləməyib. Bax, bunu vurgulamaq istəyirəm, ha. Cərmələr, nə qədər cərmə olar? Piyadalar üçün cərmələr, maşını saxlayıb, orada saxlama, burada saxla, nə qədər fantastik cərmə. Deməli, maşın sürənləri də maşın sürməyə peşman eləyiblər, piyadalar da yol keçməyə peşman eləyiblər. Hər yerdən pul və sonra da utanmaz-utanmaz Milli Məclisdə oturub dava edirlər ki, o puldan bizə də verilsin. Sən demə, o cərmələr gedirmiş prezident aparatı ilə, Daxili İşlər Nazirliyinin hesabına. İndi Milli Məclisdən bu fürsətçilər çıxıb ortalığa ki, yox bu cərmədən 100 milyonlarla pul yığılır. Niyə ancaq prezident aparatına və Daxili İşlər Nazirliyinə geçsin ki, o pul bizə də o puldan verilsin, biz də 8-10 min manat maaş alaq. Milli Məclisdə oturan adamlar bunu deməyə utanmırlar. Çünki Azərbaycan xalqını öz aləmlərdə unudublar.
Azərbaycan xalqı faktorunu nəzərə almırlar. Artıq hesab edirlər ki, bura işğal olunmuş ərazidir. Buranı talan eləmək lazımdır və istədikləri kimi davrana bilərlər. Bax budur. Nəyi vurğulamaq istəyirəm? Bax təkcə bir il ərzində bütün bu sahələrdə xidmətlər, qiymətlər, cərimələr, vergilər, rüsumlar hamısı artırılıb. İlham Əliyevin ancaq ona humanistliyi çatdı ki, bu cır armud cərməsini ləğv eləsin. Bəs niyə bütün bu əvvəlkilərin bir dənəsini ləğv eləməyib? Onların hamısı düz imiş, belə çıxır ki. Deməli, onların heç birinin məsuliyyətini bu onsuz da heç bir işə yaramayan Nazirlər Kabinetinin üzərinə qoymayın. Deməli, bütün bunların hamısının məsuliyyəti o qərarların hamısına haqq qazandıran dövlət başçısının özünün üzərindədir. Bax, bunun mesajını vermək istəyirəm. Bunu bizim vətəndaşlarımıza çatdırmaq istəyirəm. Əli bəy, əslində siz kifayət qədər ciddi məsələlərə toxundunuz ki, həqiqətən də bir şəxsin əlində olan, yəni həlli məsələsi, yəni bu cür ləğv etmək, geri götürmək qərarı, səlahiyyəti olan bir məsələdir. Və ona görə də mən sizə növbəti sualımı vermək istəyirəm ki, biz keçən mitinqdə, 19 yanvar mitinqdə əsasən tələblər siyasi məhbuslarla bağlı idi, ölkənin talanması ilə bağlıdır. Bəs bu dediyiniz məsələlər, yəni bu geri çəkilmə, bu ləğv etmək, məcbur etmək ki, ləğv edilsin. Bu cür sosial tələblərin də növbəti mitinqlərdə tələb kimi qoyulmasını düşünürsünüz? Ümumiyyətlə, nə yerdədir növbəti mitinq planları? Növbəti mitinqlər müzakirə mövzusudur. Gələn həftə üçün, deməli, Qarabağ Komitəsinin mitinqi var. Ona görə, demək, o gələn həftə nəzərdə tutulmur, amma ondan sonraki tarixlər müzakirə olunur. Biz mitingləri qaydacıyıq miting mövzusuna. Yəni, mitinglər dayandırılmayıb. Düzdür, 26 yanvarda mitingə razılıq verilməyib. Hökumət xalqdan qorxduğunu etiraf eləyib. Nəhayət uzun müddət ki, ay Azərbaycan xalqını saymırdılar. Ay güya Azərbaycan xalqı hökumətlə əl birdir. Hökumətə güya inanır. İlham Əliyevə nəvim 80-90% səs verir. Bütün bu yalanlar hamısı onunla bitdi ki, 19 yanvarda xalqın izdihamından hökumət qorxdu. 26 yanvar mitinginə icazə vermədi. Razılıq verməyiblər. Amma biz miting keçirməyimizdə qərarımıza israrlıyıq. Yaxın həftələr üçün miting qərarı veriləcək. Ona görə mən burada birincisi, bizim həmvətənlərimizə müraciətim var ki, miting ovqatından daşınmayın. Qətiyyən, biz bu barədə bir neçə dəfə danışmışıq. Azərbaycan hökumətinə elə gəlir ki, onlar hələ də inana bilmirlər ki, siz gerçəkdən də dəyişim istəyirsiniz. Onlar hələ də hesab edirlər ki, ya Mehman Hüseynova görə, ya nəyə görəsə hisslənmişdiniz, balaca bir emosional partlayış idi, gəldiniz 19 yanvar mitinginə, indi onlar müxtəlif bəhanələrlə bir neçə həftə uzadacaqlar razılaşdırılmış mitingin keçirilməsini və sizin bununla da ovqatınız dağılacaq, daha Azərbaycanda böyük mitinglər keçirmək mümkün olmayacaq, hökumət belə düşünür ha. Ona görə mən sizinlə açıq danışıram, əziz həmvətənlər. İndi ya bizim gözləntilərimizi doğruladacaqsınız, ya hökumətin. Bizim gözləntilərimiz belədir ki, uzun illərdir Azərbaycan hakimiyyətinin anti-xalq siyasəti ilə bağlı bütün bu danışdıqlarımız, faktlar hamısı təsdiqlənib və nəhayət Azərbaycan xalqı gerçəkdən də dəyişim qərarına gəlib və məhz Azərbaycanda demokratik yolla xalq hakimiyyətini bərqərar etməyi özünə vəzifə kimi görür. Bizim ümidimiz bunadır. Biz belə hesab edirik. Biz sizin fikirlərinizi belə oxuyuruq. Amma Azərbaycan hökuməti isə tam əksinə, hesab eləyir ki, baxın, indi bu tərəfini də vurğulayım mən. İndi bu mitingə getmiş adamların hamısında zənglər olunur. Əvvəl hədələyirdilər. Gördülər, hədələdən bir şey alınmır. İndi nəyi deyirlər? İş təklif eləyirlər. Sosial problemlərinin həllini təklif eləyirlər. Niyə görə? Hələ də hesab eləyirlər ki, vətəndaşlar ora ancaq şəxsi problemlərinə görə getmişdilər. Şəxsi narazılığına görə. Birinin suyu vaxtında gəlmir. Biri qazın təzyiqindən narazıdır, birinin işıq borcu var ödəyə bilmir, biri iş tapa bilmir, birini JEK incidir, birini sahə müvəkkili incidir. Hökumət belə düşünür, ha? Hökumət belə düşünür ki, siz ancaq belə xırda məsələlərə görə etiraz eləmişsiniz. Onlar hələ də anlamayıblar ki, Azərbaycan xalqı məhz demokratiya, azadlıq, ədalət istəyir. Hələ də hesab edirlər ki, Azərbaycan xalqı yalnız məişət problemləri ilə yaşayır. Onun məişət problemlərinə kömək eləsən, hər şeyi unudacaq.
ləyaqətli həyat uğrunda daha mübarizə aparmayacaq. Dürüstlük tələb eləməyəcək, hesabatlıq tələb eləməyəcək, korrupsiyanın durdurulmasını tələb eləməyəcək. Deməyəcək ki, mənə xidmət edən hakimiyyət olsun. Deməyəcək ki, mənim sosial sığortam olsun. Mənim yaxşı təhsilim olsun. Müstəqil məhkəməm olsun. Qorxmayacağım, güvənəcəyim polisim olsun. Azərbaycan xalqı haqqında aşağı fikirləşməkdə davam edirlər. Və hesab edirlər ki, əgər sizin birinizin isti su problemi, birinizin tutaq ki, nə bilim, qazla bağlı probleminiz, o birinizin iş problemi həll olunsa, bu məsələlər bitib qurtaracaq. Burada bir yaxşı, bir pis məqam var. Yaxşı məqam ondan ibarətdir ki, nəhayət xalqın ayağına gəlmək zərurətini anlayıblar. Yenə də bu da böyük bir işdir. Bu bizim birlikdə 19 yanvarda gördüyümüz işin nəticəsidir ki, Azərbaycan xalqı nəhayət özünü saydıra bilib. Dünənə qədər niyə soruşmuşlar sizdən ki, nə narazılığın var, işləyirsən, işləmirsən, sənin hansı probleminə biz kömək eləyək. Dünənə qədər saymırdılar sizi. Hesab eləmirdilər ki, 19 yanvara qədər ki, siz hamılıqla etiraz eləyə bilərsiniz. Amma görəndən sonra ki, hamılıqla etiraz eləyə bilirsiniz, görsünüz nə yaxşı sizinlə hesablaşmağa başlayıblar. Sizin indi problemlərinizi araşdırırlar, müxtəlif nazirliklərin kollegiyalarında tapşırıqlar verirlər, xalqın narazılığını aradan qaldıran müəyyən kosmetik də olsa hansısa işlər görülsün. Görürsünüz, bir dəfə cəmisi 20-25 minlik mitingə gəldiniz, hökuməti qismən gətirmişsiniz ayağınıza. İndi siz təsəvvür eləyin, bizim növbəti fürsətimiz də olacaq. İndi bir neçə həftə bəri, bir neçə həftə sonra, fərq etməz. Bizim mütləq o imkanımız olacaq, növbəti razılaşdırılmış mitingimiz olacaq. İndi görün siz, həmin mitingə 40-50 minlən gəlsəz, bu hökumət necə dəyişəcək? İstəmirik ki, hökumət xalqa xidmət eləsin, istəmirik ki, hökumət millətə zülm eləmək, var dövlətini talan eləmək əvəzinə ona xidmət göstərsin. Özümüz də bir şey eləyək də, hökumətin xidmət eləməsindən ötürü. Onun düsturu artıq aydındır. Kütləb olacaqsan, meydanda olacaqsan və hökumət sənə xidmət eləyəcək. Düstur aydındır. Bax, bu məsələnin müsbət tərəfidir. Mənfi tərəfi isə odur ki, hökumət heç zaman Azərbaycan xalqına onun haqq elədiyi hörməti qoymur. Bizimlə bilirsiniz, sivil haqqını bilən müasir bir xalq kimi davranmırlar. Hesab edirlər ki, bizim minimum hansısa güzəştlərlə artıq əl almaq olar. Bizim haqqımıza bilirsiniz, hələ də o fikir qalıb ki, kimdir axı xalq? Kimdir xalq? Xalqı nə var ki, yoldan çıxarmağa? Burada indi bu müxalifətçilər aranı qatırlar. Bizə qarşı ona görə belə qərəzlidirlər, qisasçıdırlar, sərtdir mövqeyləri. Hesab edirlər ki, güya bu müxalifətçilər bu, belə deyək, hökumətin əleyhinə olan faktları qaldırmasalar, ictimailəşdirməsələr, Azərbaycan xalqını bunlar çox asanlıqla yola verərlər. Və mən də deyirəm ki, əziz həmvətənlərim, şəxsən mənim üçün bir vətəndaş kimi, o hökumətin mənə yaratdığı, bütün o sosial problemlərin fövqündə bilirsiniz nə olardı? Mənə bu hörmətsiz münasibət. Bax, mən də sizin biriniz, vətəndaş kimi düşünürəm mən. Əlbəttə, mən istəyirəm ki, ölkədə yaxşı təhsil olsun, istəyirəm pensiyalar yüksək olsun, əmək haqqları çox olsun, iş yerləri olsun, insanlar normal, rifah halında yaşasınlar. Amma ondan artıq şəxsən mən onu istəyirəm ki, mənə hökumətimiz insan kimi yanaşsın, mənə hörmət qoysun. Bir vətəndaş kimi deyirəm, mən burada artıq müxalifət lideri kimi danışmıram. Bir vətəndaş kimi, şəxsən mən belə düşünürəm və mən görürəm ki, açığı, son vaxtlar mən çox təqdir eləyirəm. Bir çox canlı yayımlarda vətəndaşlara söz verilir. Mən imkan olanda, vaxtım olanda qulaq asıram. Maşallah, nə yaxşı bizim hər şeyi dərk eləyən vətəndaşlarımız var. Mən ona görə də inanıram ki, siz də elə belə düşünürsünüz. Siz imkan verməyəcəksiniz ki, sizi belə primitiv üsullarla növbəti dəfə aldatsınlar. Hökumətin bütün hesablaması onun üzərindədir ki, siz dərin düşünməyəcəksiniz. Siz səbəbi qoyacaqsınız, nəticə ilə vuruşacaqsınız. Səbəb hökumətin xalqdan mandat almaması, xalqı saymaması, ölkədə hüququn ayaq altında olmasıdır, ədalətin ayaq altında olmasıdır. O su, qaz, qiymət, maaş, onlar nəticədir. Və indi onların ümidi onadır ki, biz dərin düşünməyəcəyik, biz səbəblə yox, nəticə ilə vuruşacaq və onlar bizi növbəti dəfə aldadacaqlar. Növbəti dəfə bizim hirsimiz soyuyacaq, emosiyalarımız sakitləşəcək, daha növbəti mitingə biz kütləvi getməyəcəyik. Bax, bütün ümidləri bunadır. Mən də özümə borc bilirəm. Bir müxalifət partiyası sədri olaraq sizə bax izah edirəm ki, bizi hansı təhlükə gözləyir. Əgər hökumətin bizim haqqımıza olan
bu gözləntilərə, hansılar ki çox negativ gözləntidir. Bu gözləntinin altında bizə olan aşağı münasibət var. Bizi saymırlar. Bizi layiqli vətəndaş, haqqını bilən vətəndaş hesab eləmirlər. Bizi primitiv və avam sayırlar. Və hesab edirlər ki, bizi növbəti dəfə aldada biləcəklər. İndi mən də sizə onu izah eləməyə çalışıram, inandırmağa çalışıram ki, aldanmayın. 25 ildə aldadırlar. Əvvəl televiziyalarla aldadırdılar. Sonra nə bilim, trollarla başladılar aldatmağa. Sonra DTX-nın, MT-nin, agenturasının şayələri ilə aldatmağa başladılar. 25 ildə aldadıblar bizi. Bəsdir, daha aldanmayaq. İndi biz çox açıq şəkildə mövqeyimizi qoyaq ortalığa. Nədir mövqeyimiz? Biz 100 il bundan qabaq cümhuriyyət qurmuş bir xalqıq. Biz istəyirik ki, bizim özümüzün hökumətimiz olsun, parlamentimiz olsun. Prezident isə onu biz seçməliyik. Parlament isə onu biz seçməliyik. Hökumət isə onu biz seçməliyik. Kimin nə haqqı var ki, bizim başımızın üzərindən hakimiyyəti zəbt eləsin? Biz istəyirik ki, hökumətimiz və parlamentimiz bizə tabi olsun. Biz ona mandat verək, o bizə xidmət eləsin. Siz gördünüz necə gülüncünə düşdülər? Həmin o hökumətin, Nazirlər Kabinetinin, bugün İlham Əliyevin ləğv elədiyi o biabırçı qərar vardı ki, o meyvələrin, meşələrdən yığılan meyvələrin və s. görə cərmələrin qoyulması. Deputatlar hazır imişlər, hamısı qollarını çırmadılar. Neçə nəfər bir günün içində bəyanat verdilər ki, çox düzgün qərardı, müdrik qərardı. Meşələrdən insafsızcasına meyvələri topluyorlar. Bəs neyiniyəcəksiniz o meşədəki meyvəni? Neyiniyəcəkdiniz? Bax, bu xalqa o 5-3 manatı da çox görürsünüz. Kim kefindən gedib meşədən meyvə topluyub o cır meyvələri satır? Kim onu kefindən eləyər? Deməli, bu insan görün hansı həddədir ki, xüsusən də indi bunun uşaqlar məşğul olurlar, təhsilləri qalıb yarımçıq, ailələrinin bu vəziyyətində neyirlər? Gedirlər o cır meyvələri meşədən yığırlar, yolun qırağında satırlar, 3 manat, 5 manat pul qazanırlar. Hökumət utanmaz-utanmaz ona cərimə qoyur. Xalqın seçmədiyi deputatlar da xorla çıxıb ona haqq qazandırırlar. Biz millət olaraq deməliyik ki, biz qutardıq, belə deputatlar bizə lazım deyil. Biz azad seçki istəyirik, içimizdən çıxacaq, layiqli adama biz mandat verəcəyik, o olacaq parlamentdə. Hökuməti də özümüz seçəcəyik, prezidenti də özümüz seçəcəyik, konstitusiyanı da dəyişəcəyik, bir ailə hakimiyyətinə də son qoyacaq, tək bu ailənin yox, bütün ailələrin. Azərbaycanda daha ailə hakimiyyəti olmayacaq, məsuliyyətli hakimiyyət formalaşacaq. Bax, bunu biz deyə bilsək millətcə, o zaman hökumət də geri çəkiləcək. Başa düşəcək ki, bir neçə həftə ilə bu millətin miting ovqatı dağılan deyil. Ona görə də bu millətin qabağındakı bütün bu hasarları, çəpərləri dağıtmaq lazımdır. Maniyələri götürmək lazımdır. Bu millət artıq doğrudan da azad yaşamağa haqq eləyir. Yox, əgər bizi aldada bilsələr, növbəti dəfə biz yenə də tezliklə bu miting ovqatından daşınsaq, o zaman tamamilə başqa vəziyyət yarana bilər. Onu ümid edirəm ki, inşallah bu yaranmayacaq. Təşəkkür edirəm sizə, Əli bəy. Əgər imkanınız varsa, gəlin bir neçə zəngi də dinləyək izləyicilərimizdən. Yaxşı olardı ki, bizə səsli mesajlar buraxın ki, daha çox səsləndirə bilək, amma zənglərə də cavab verməyə çalışaq. Buyurun, eşidirik sizi. İzləyicimiz var. Buyurun. Salamlayıram sizi, Əli bəy də salamlayıram, izləyicilərimizi də salamlayıram, Sevinç xanım sizi də salamlayıram. Bugünün qlobal məsələlərindən birinə toxunmaq istəyərdim. Hal-hazırda hamımıza məlumdur ki, Qobustan həbsxanasında Avtandil Ağayev adlı biri ya hökumətin sifarişi olaraq, ya hansısa bir təxribata çəkmək xarakterli hərəkatmı, sifarişmi, özlərinin məqsədimi, özlərinin planı olaraq Həc Talib Ağızadiyə, Abbas Hüseynə, Cabbar Cabbarlıya və digər dustaqlara olmazın işgəncələrini verirlər. Bugünkü gündə mən istərdim ki, bütün xalqımızdan bu həmrəyliyi, bu məsələdə həmrəy olub, bu məsələdə bu işgəncənin durdurulması üçün tələblər irəli qoyaq. Hansısa bir yol seçək və yaxud da ki, Müsəlman Birliyi Hərəkatı bu gün bəyanat yaydı Milli Şuraya, Azərbaycan Xalq Cəbhəsinə və bütün xalqımıza müraciət elədi ki, bunların işgəncələrinin durdurulması üçün bu para olunan haqsız ittihamlara tezliklə xitam verilərək onların dərhal azadlığı üçün yeni bir miting təyin olunsun. Bu məsələ üzərində həmrəylik olub onların azadlığını tələb eləyək. Və yeni miting və işgəncə eləyərdim ki, bu mövzulara da bir toxunardı. Yeni miting və işgəncələrə son. Təşəkkür edirəm sizə. Bəli, bəli.
Mən də bizim tamaşaçıya təşəkkür edirəm. Əvvəla var olun ki, belə məsuliyyətli, öz həm vətənimizə dayaq olan vətəndaşlarsınız. İnanın, bu millət burada heç bir şişirtmə yoxdur. Məsuliyyətli vətəndaşların çiyinində durur. Ona görə də məsuliyyətli olmaq, təəssübkeş olmaq, darda olan, əzilən, cürovluqda götürüb əli qolu bağlı işkəncəyə məruz qalan vətəndaşa sahib çıxmaq lazımdır. Bizə gəlincə, ilk gündən biz Tarih Bağırzadəyə, Abbas Hüseynə, digər məhbuslara verilən işkəncələrə bir mənalı mövqe bildirmişik. Siz əgər Facebook istifadəçisi deyilsinizsə, Facebookdan bizi izləyin, Twitterdən, Instagramdan izləyin. Biz ilk gündən bu canlı yayınlarda mövqeyimizi bildirmişik. Bu işkəncəni bir mənalı şəkildə durdurmağı tələb edirik. İşkəncə verən o vintlərə qarşı ciddi ictimai qınaq tələb edirik. Rəsmi bəyanat vermişik, bəyanatımızı bütün dünyaya çatdırmışıq. Və əlbəttə ki, növbəti mitinq olacaq. O mitinqdə əlbəttə siyasi məhbuslara azadlıq da olacaq. İşkəncələrin durdurulması da olacaq. Hətta mən sizə deyim ki, növbəti mitinqdə Milli Şura hesab eləyir ki, bütün bu tələblərdən əlavə çox ciddi bir sosial tələb də irəli sürülməlidir. Niyə görə bizim qonşularımız, bizdən çox-çox kasıb olan Gürcüstan və Ermənistanda az təminatlı əhalinin kredit borcları dövlətin hesabına silinir, Azərbaycanda yox. Bəs hanı bəs Azərbaycan lider dövləti idi regionda? Bəs Azərbaycanın bu boyda sərvətləri var. Niyə Azərbaycan Ermənistanın və Gürcüstanın öz vətəndaşı üçün elədiyini eləməsin? Ona görə də biz növbəti mitingdə siyasi məhbuslarla bağlı tələbi olduğu kimi saxlamaqla, işgəncə ilə bağlı tələbi irəli sürməklə yanaşı, həm də az təminatlı vətəndaşlarımızın kreditlərini, hansı ki o kreditlər artıq faizlərin hesabına artıqlaması ilə ödənilib, hakim ailəyə aid olan banklardır əksəriyyəti. Siz bu barədə çox sayılı proqramlar eləmişsiniz Sevinç xanım. 70-80% bank aktivləri bir ailəyə aid olan banklardır. Və onlar yüksək faizlərlə o kreditləri artıqlaması ilə xalqdan çıxardıblar. Amma əl çəkmirlər millətdə. İndi bizim növbəti tələbimizin arasında bu da olacaq. Bəli, xalqımızın həmin o az təminatlı kəsiminin kreditləri dövlət hesabına ödənməlidir. Bütün bu işgəncə verən vintiklər cəzalandırılmalıdır. Tarih Bağırzadədən əl çəkməlidirlər, Abbas Hüseyindən əl çəkməlidirlər. Qarabağ qaziləri Əfqan Muxtarlıdan, Babək Həsənovdan, Salih Rüstəmlidən, Asif Yusiflidən əl çəkməlidirlər. Siyasi məhbusları bizim gözəl bayramlı başda olmaqla, bizim gənclərimiz başda olmaqla hamısını azad eləməlidirlər. Və biz millətcə buna nail olmalıyıq. Biz bu prosesi aparacağıq, sizdən də bütün həmvətənlərimizdən bu prosesdə bizimlə bərabər olmağı istəyirik. Xahiş edirik, bu prosesi yarımçıq saxlamayın. Bunu açıq deyirik. Sizdən başqa, müxalifətin başqa bir yerdən arxası, dəstəyi, planı yoxdur. Bunu bilin. Əgər Azərbaycan xalqı bu prosesdə sona qədər arxamızda olacaqsa, bütün maniyələri aşacağıq. Heç bir həbs, heç bir qeyri-insani rəftar bizi durdurmayacaq. Yox, əgər siz, xalqımız, yetərli dəstəyi verməsəz, onda nə olacaq? Əbədim qalacaqlar? Yox, uzanacaq proses. Uzatmayın prosesi. Azərbaycandakı indi onsuzla mövcud olan qanunsuz hakimiyyətin bir gündə əlavə hakimiyyətdə qalmağı yüz minlərlə insanın hüququnun pozulmağı deməkdir. Ona görə biz sizin o sifarişləri nəzərə alacağıq. Amma sizin hamınızdan da bu prosesdə kütləvi iştirak gözləyirik. Təşəkkür edirəm, Əli bəy. Bir izləyicimiz var, Rusiyadandır. Buyurun, eşidirik sizi. Əli bəy, salam məlik. Buyurun. Salam əleyküm. Buyurun. Əli bəy, salam məlik. Eşidirik sizi, buyuruz. Salam əleyküm, eşidirik sizi, buyurun. Əli bəy, mən sizin verilişlərinin hamısının altında komentariyalar yazıram hər dəfə. Siz ona cavab vermirsiniz. Axırıncı sualım sizə belə olmuşdu. Bu ziyanlığa girən heyvanı ziyanlıqdan necə çıxarmalı olar da, bostandan necə çıxarmalı, qoruqdan necə çıxarmalı olar? Onun cavablarını yazmışdım ki, ona istifa deyə çıxartmaq olar onu oradan, onu nə bilim gəl danışaq, yaxşı yola verək çıxardaq o ziyanlıqdan. Və yaxud da bir dənə də cavab altından yazmışdım ki, əlinə ağac alıb o heyvanı, vəhşi heyvanı, həmən o ziyanlıqdan, postlarla, qoruqdan onu döyə-döyə çıxartmaq lazımdır. Siz o sualı mənə cavab verə bilmədiniz. İndi sizin sualınız nədir? Sualım odur ki, bu indiki hakimiyyəti ancaq o qoruqdan hakimi... Yalnız zorla çıxartmaq olar.
Təşəkkür. Necə çıxartmaq o? Ancaq onu aydındır. Yalnız güc yoluna, aydındır. Minnətdaram sizə. Daha bir izləyicimiz var, zəhmət olmasa. Buyurun, bu Kanadadan da zəng. Buyurun. Salam əleyküm. Salam əleyküm, eşidirik. Salam əleyküm. Sizə bayırdan qulaq asıram, valla mənim rəyim park deyil, ona görə zəng vurdum. Mən çox diqqətlə qulaq asıram Əli bəyə. Allah ondan razı olsun ki, bu xalqı tək qoymayıb. Bilirsiniz, bəlkə dəni bizi eşidir hökumət adamları da. Bizim əsas istəyimiz nədir? Mən gənc sayılıram da sizə baxanda. Gözümüzü açanın bir dənə ailənin, belə deyim, yumruğunun əlinin altında qalmışıq. İnsan özünü qoyun kimi hiss edir. Bir dənə ailə sənin başın üzərində ağalıq edir. Bu çox böyük bir şeydir. Mən al-hazırda xaricdə yaşayıram və azadlığı görürəm, sərbəstliyi görürəm, demokratiyanı görürəm. Bir baxırsan ki, sənin ölkən yaxı belə yaşamamalıdır. Bu insana çox pis təsir eləyir. Bir də Əli bəyə mən çox minnətdaram, çox yaxşı danışıram. Amma mən elə hesab edirəm ki, müxalifət olaraq onlar güclü tədbirlər görməlidir. Xalq hal-hazırda oyanıb və xalq yatmağa doğru getməsin. Məsələn, divarlarda nələrsə yapışdırılsın, kütləvi olaraq gənclər, internetlə filan. Bunları çevirmək o qədər də təşəkkür, təşəkkür edirəm. Çox sağ olun, sizə başqa izləyicilərimiz də var. Çox sağ olun. Sağ olun. Bəli, buyuruz. Zəhmət olmasa birini də qəbul edək. Buyurun. Siz deyəsən Rusiyadan zəng edirsiniz. Buyuruz, eşidirik sizə. Axşamınız xeyir, Sevim xanım. Buyurun, zəhmət olmasa qısaq. 30 saniyə, buyurun. Axşamınız xeyir, buyurun. Sevim xanım, Əli bəyə də sizə də minnətdar olub, təşəkkür edirik ki, siz İqballa bu xalqın saçımızı sıqır geliyirsiniz. Allah sizdən razı olsun. Mənim sadəcə bir kəlmə sözüm var. Mən Rusiyada yaşadığıma görə buraxış məntəqələrində tez-tez oluram. Valla bu Azərbaycanın sosial rifahını başqa yerdə axtarmaq lazımdır. Orada o yağ karobkaları ilə növbədə dayanan vətəndaşlarımızı görəndə aydın olur. Bəli. Ki biz haradayıq, hansı dövlətdə yaşayırıq. Bəli. Təşəkkür edirik. Əli bəyə də bir sualım var, Sevinç xanım. Bəli, bəli. Yəni biz bir belə güzəş gedirik, hal-hazırda iqtidara qarşı gözləmə mövqeyindəyik. Onlara güc vermək ki. Güc, vaxt, təşəkkür edirəm sizə, yəni vaxt onların xeyrinə işləmir ki. Əslində, bu sual başqaları da verir ki, 19 yanvardan sonra yaranmış o fəallaşma ilə bağlı, yəni vaxtın uzadılması, növbəti mitinglərin təyin olmasına verilən bu fasilə əksinə qarşı tərəfi gücləndirmiş olmurmu? Buyurun. Sağ olun, Sevinç xanım. Deməli, əvvəlcə bu ümumiləşdirilmiş sualla bağlı cavab verim. Çünki burada biz Assunal dinləyə bildik. Amma mənim xəbərim var, izləyirəm bütün sosial şəbəkələri, yazılanlara baxıram, mümkün qədər təbii ki. Bilirəm ki, adamlarımızın içində bir narahatçılıq var ki, mitingin yubanması bu ovqatı dəyişə bilərmi? Mən də sizinlə açıq danışıram, əziz həmvətənlər. Hamıdan artıq biz maraqlıyıq ki, mitinglər yaxşı keçsin, kütləvi keçsin, çox adam iştirak eləsin və bu proses uğura aparsın. Baxın, görün, biz hansı qurbanları vermişik bu yolda. Mən təzədən təkrarlamayım. Ümid edirəm ki, bizi izləyən adamlar bilirlər ki, biz hansı qurbanları vermişik, bu neçə illərdə bu mitinglərin sönməməsi üçün, insanlarımızın ümidsizliyə qapılmaması üçün, mübarizənin davamlı olması və bu günün yetişdirilməsi üçün. Bugün öz başına yetişməyib ki, bugün hamımız ki məmnunuq ki, ictimai siyasi aktivlik var, insanlarımız artıq hazırdırlar mitingə gəlməyə. Bunun özü də elə-belə olmayıb. Uzun illərin əziyyətinin nəticəsidir. Yəni, o mənada arxayın olun ki, əziz həmvətənlər, biz hər kəsdən artıq maraqlıyıq ki, bu miting ovqatı dağılmasın və biz uğurlu mitingimizi keçirdək. Bəs nə ilə əlaqədardır bir qədər ləngimə? Bəli, açıq danışıram. Hökumətin əlində hələ imkanlar var. Görürsünüz, 26 yanvar mitinginə imkan vermədilər. Deməli, növbəti həftə təyin eləyə bilərik, ona da imkan verməyə bilər. Axı, biz istəyirik ki, razılaşdırılmış miting olsun. Baxın, bax, biz neçə müddət deyirdik ki, biz ona görə razılaşdırılmış, lap o məhsul stadionunda da olsa, razılaşdırılmış miting istəyirik ki, çox adam gəlsin, millət özünə, gücünə arxalansın. Gördünüz, 19 yanvar yeni bir dönəm başlattı. Niyə görə? Nə baş verdi ki, 19 yanvarda? Sadəcə çox adam gəldi. Hamı gördü ki, millət narazıdır. İnsanların özünə güvəni, əminliyi artdı. İndi biz o prosesin qırılmağını istəmirik. Baxın,
Bax, indi sabahları bir qərar verdik. Getdik şəhərin mərkəzində razılaşdırılmamış bir aksiya. Adamlarımızın da sayı müəyyən ümid yaratmağa əsas verir, amma o boyda deyil ki, o qədər çox olsun ki, artıq polis bəri başdan barışsın ki, bu güc qarşı salınmaz güclü və ona qarşı tədbir görməsin. Tədbir görüldü, həbslər oldu, proses yarım çıx qaldı. Bilirsiniz, biz neçə dəfə bu prosesi yaşamışıq? Biz bu Sizif əməyini, həm yəni o daşı zirviyə qaldırıb, bir az çatmış, oradan vurulub yerə düşməyi, bilirsiniz, neçə dəfə yaşamışıq biz? Biz onu təzədən yaşamaq istəmirik. Biz istəyirik ki, proses kütləvi şəkildə geçsin. Kütləvi şəkildə geçsin. Kütləvi olması üçün biz bunu gücümüz çatdığı qədər razılaşdırılmış aparmaq istəyirik. Əlbəttə ki, hökumət əgər o qədər qəflət yuxusunda olsa ki, bizim bu təkidlərimizə baxmayaraq, beynəlxalq təşkilatların təkidlərinə baxmayaraq, razılaşdırılmış mitinqləri axıra qədər qapatsa, onda nə olacaq? Onda millət çarəsiz özü yollar axtaracaq. Orada artıq rəhmətli Əbülfəz Elçibəyin düsturu işə düşəcək ki, xalq özü yolunu tapacaq. Bəli, xalq narazıdır və xalq əbədiyən bu qadağalarla barışmayacaq. Onda bir yolunu tapacaq. Hökumət də bunu bilməlidir. Dünyanın hər yerində də belə olur. Sərbəst toplaşma azadlığı tam olaraq qadağan olunanda mütləq xalqlar özü yolunu tapıb soruşmadan toplaşırlar. Biz indi o qeyd elədik ötən il 30 illiyini, milli dirçəliş gününün. Biz o azadlıq meydanına yığışanda nəinki sərbəst toplaşma haqqında qanun yox idi, nəinki biz o zaman Baksevetə məktub yazmamışdı. Ümumiyyətlə, heç konstitusiya bizə o hüququ vermirdi. İndi heç olmasa konstitusiya bizə o hüququ verir. Sərbəst toplaşma azadlığı deyir ki, sadəcə xəbərdarlıq edib gedib mitingi keçirdə bilərsən. Bizi indi qanunsuz qabağımız alırlar. Amma biz 88-ci ildə, 89-cu ildə o böyük mitingləri keçirəndə heç konstitusiya bizə o hüququ vermirdi. Amma xalq bir gün yığıldı boğaza, getdi azadlıq meydanında tədbirini keçirdi. Heç kimdən də soruşmadı və bu adiləşdi. Venezuelada neçə illərdir ki, mitinglər həmin qaydada keçirilir. Hökumət istəyir qabağını almağa ala bilmir. Bir gün bu yarana bilər Azərbaycanda da. Biz istəyirik ki, bax biz müxalifət olaraq istəyirik ki, razılaşdırılmış olsun, qan tökülməsin, kütləvi həbslər olmasın, qarşılıqlı zorakılıq olmasın. Pis arzudur bu. Bunu istədiyimizə görə bizim qınamaq lazımdır mı? Hökumət də qarşılıqlı addım atmalıdır. Sizin indi baskız olmalıdır hökumətə ki, bax, hökumət, xalq, ortada 3 subyekt var. Xalq dəyişim istəyir, miting istəyir. Müxalifət miting istəyir, özü də kifayət qədər sivildir. Başına gətirdiyiniz bütün bu müsibətlərə baxmayaraq, heç kimin burnunun qanamağını istəmir, dinc yolla istəyir. İndi ortada sən qalmışsan. Sənin nə haqqın var ki, bütün xalqın arzusunu ürəyində qoyasan, bütün xalqı saymayasan, bu xalqı zora sövq eləyəsən. Hökumətə qarşı belə bir güclü ictimai baskı olmalıdır ki, hökumət də dinc dəyişikliklərlə barışsın. Buradan mən keçirəm o birinci sualımıza. Deməli, birinci sual qəbulləmişdi siz, Sevinç xanım. Orada deyirdi ki, yəni bu Bostona girmiş bu məxluqu hansı yolla çıxarmaqla bağlı obrazlı bir sual vermişdi. Və özü də əslində cavabım vermişdi, ritorik sual idi ki, yəni həmin vətəndaşımız hesab edir ki, zorla çıxarmaq lazımdır, zorsuz olmayacaq. Bəli, mən bu barədə danışıram. Hamıya əvvəla izahat verim, əziz dostlar. Siz çox, mən tək, mən bütün şərhlərinizi cavablandırım. Görürsünüz, nə qədər işlərimiz var. Biz təkcə, mən şikayətlənmək istəmirəm, son mitinglə bağlı 33 nəfər oldu bizim həbs olunanlarımız. Bilirsiniz, onun hər birinin elə hüququ müdafiəsi nə deməkdir? Heç xəbəriniz var onlara biz necə, hansı çətinliklə vəkil tutduq, onların ailələri necə diqqətdə saxlanılır. Hələ mən 16 nəfər siyasi məhbusumuzu demirəm. Biz əslində normal partiya kimi fəaliyyət göstərə bilmirik ki, qərargahımız yox, büdcəmiz yox, adamlarımız hamısı işdən çıxarılıb və bu şəraitdə əlbəttə mən hamının şərhinə, sualına fiziki olaraq çatdıra bilmirəm. Buna görə üzrxahlıq eləyirəm hər birinizdən. Amma mən o ümumi tendensiyanı bilib cavablandırıram. Həmin o ümumi tendensiyanı. İndi də nəyi vurğulayıram? Bəli, Gəncə hadisələri baş verəndən iyul ayından. Mən o zaman ictimai ovqatı tutdum və cəmiyyətlə bu barədə açıq danışdım. Hökumətə də açıq mesajlar verdim ki, ay hökumət, bunu anla. Artıq o qədər yüksək ölçüdə haqsızlıq eləmisən ki, Azərbaycan cəmiyyətində ciddi bir təbəqə formalaşıb. O təbəqə dinc mübarizəyə inanmır. Artıq hesab eləyir ki, yalnız zorla sizdən qutarmaq olar. Bu çox ciddi bir hadisədir. Bu çox ciddi bir prosesdir. Hökumət bunu anlamalıdır. Mən bunun baskısını bir müxalifət lideri olaraq hiss eləyirəm. Və
Bəli, mən bilirəm ki, bizim təqdim elədiyimiz bu dinc mübarizəyə qarşı artıq bir müxalifət yaranıb. Xalqın içindən bir müxalifət yaranıb. İnsanlar deyirlər ki, bunlarla dinc alınmayacaq, bunlar hər şeyə gedərlər və s. Amma bizim istəyimiz, niyyətimiz yaxşıdır yoxsa pis? Bizim axı məsuliyyətimiz var, əziz həmvətənlər. Baxın, Ermənistan hansı uğurları qazanır? Bu günləri heç yeri gəlmişən o barədə danışa bilmədi. İki cümlə ilə heç olmasa mən deyim. İndi Fransa kimi bir ölkə 24 aprel ilə bağlı qərar verdi. 24 aprel Ermənistanın özü üçün saxta genosid elan elədiyi günü Fransa kimi böyük bir dövlət qeyd edəcək. Niyə məhz indi qeyd edəcək? Bu da Ermənistanın diplomatik cəbhədə Paşinyan hökumətinin irəli çıxması ilə bağlıdır. İndi Ermənistan bütün sahələrdə qabağa çıxır. Biz təcrid olunmuşuq. Bizə yaxşı halda deyirlər, gedin siz elə Orta Asiyadakı qardaşlarınızın tayısınız. Sizin imkanınız yoxdur ki, sivil dövlət qurasınız. İndi bu vəziyyətdə Ermənistan çıxıb bütün dünyanın qabağında o cür gözəl, demokratik bir dəyişiklik eləyib. Heç kim heç kimə qarşı zor tətbiq eləməyib. Biz də çıxaq deməli, əlimizi ağac götürək, hökumət oradan nə bilim rezin güllə götürsün, bir-birimizi vuraq, şikəst eləyək, tutaq və s. və ilaxır. Sonra nə olsun? Düşmənlərimiz hamısı sevinsinlər ki, Azərbaycan girdi bir-birinə, Azərbaycanda çox sərt bir dəyişim oldu. İndi mən başa düşürəm ki, bu təkcə bizdən, müxalifətdən və xalqdan asılı deyil. Açıqdır, hökumət dəyişimə getməsə, bu bir, belə deyək, təhlildir. Siyasətlə məşğul olan bir adamın, onlarla ölkədə dəyişimləri araşdırmış bir siyasətçinin təhlilidir. Xalq dəyişim istəyirsə, onu alacaq. Onu əgər hökumət bizim ona israrla təklif elədiyimiz dinc yolla verməsə, xalq bildiyi şəkildə alacaq onu. Amma biz axıra qədər təkid edirik ki, bu dinc olsun. Pis iş görürük, əziz həmvətənlər. Bunu qiymətləndirin. Sizin üçün istəyirik. Sizin üçün ilk növbədə istəyirik. Onsa bizi tuturlar da. Mən dedim ki, 49 nəfər içəridədir. Onlar 149 nəfər. Xalq cəbhəsi üçün bu dəhşətli bir perspektiv deyil. Biz onsuz da bütün məhrumiyyətləri gözümüzün altına almışıq və biz bunu eləyirik. Amma biz millətimizin bir-birinə düşmən kəsilməsini, qarşı durmaya getməsini, iç savaşa getməsini istəmirik. Bu gözəl arzudur. Buna görə siz qiymətləndirin ki, hökumət xüsusən anlamalıdır ki, onların şansıdır bugün Azərbaycanda məsuliyyətli, ölkənin, millətin məsuliyyətini düşünən, perspektivini düşünən bir müxalifət var. Bu bir şansdır ölkə üçün. Biz əlimizdən gələn hər şeyi eləyirik. Eyb yox, bax, o vətəndaşımızın qınağını da götürürəm üzərimə. Başqa vətəndaşlarımız da qınayır ki, ay Əli bəy, olmaz, bunlar xoşluqla getməyəcəklər və s. və ilaxır. Başa düşürəm, Yunis arzulayanlar var, bu cür hərəkətləri arzulayanlar var, hökumət səbəb olur buna, onu da başa düşürəm. Amma mən özümə borc bilirəm, doğru bildiyimi sizlə paylaşım, əziz həmvətənlər. Eyb yox, azacıq qoy gec olsun, biraz çətin olsun. Biz 5 dəfə yox, 10 dəfə miting eləyək. Amma dinc eləyək, ölkə dağılmasın. Olan indi bilirsiniz, sərvətimizdən olanlar nə qalıbsa, demək olar ki, bu infrastrukturda qalıb, da hamısını yiyiblər. Ya oğurlayıb aparıblar, ya da yiyiblər. İndi o olanların dağılmasına biz qıya bilmərik. Biz bir-birimizə millətcə əl qaldırmamalıyıq. Və mən sizə bir şey deyim. Mən inanıram ki, dinc yolla biz qalib gələcəyik. Bilirsiniz, niyə görə inanıram? Bizim millətimiz geniş mənada rasionaldır. Ağıllı qərarlar verə bilir. O polis də bizim millətimizdir. O dövlət məmurları da bizim millətimizdir. Onlar bugün ona görə bizim üstümüzə belə zorla gəlirlər ki, biz azıq. Və onlar bizi qorxuzurlar ki, bax, biz hər cür zorakılığı eləyəcəyik. Gəlməyin, tələb eləməyin haqqınızı. Amma onlar görsələr ki, biz kifayət qədər çoxuq. Onlar hamısı bir anlığa baxacaqlar bir-birinin üzünə, himcimlə qərarlarını verəcəklər ki, yox, artıq xalq haqqını istəyir və zamanı gəlib çatıb ki, onun haqqını vermək lazımdır. Onda polis də, başqa dövlət orqanları da kütləvi şəkildə ayağa qalxmış xalqa qarşı getməyəcəklər. Mən buna inanıram. Ona görə də indi nəyə nail olmağa çalışırıq biz? Ona çalışırıq ki, biz indi hər hansı, nə qədər ki, xalq hələ kifayət qədər kütləvi deyil, mitingçilər nə qədər kütləvi deyil, biz hökumətə bəhanə verməməliyik ki, bu prosesi yarım çıx, boğsun. Biz çox olandan sonra, onlar özləri bu fikirdən daşınacaqlar.
Ondan sonra artıq görəcəklər ki, bu el gücü sel gücünə çevrilib. Bunun qarşısına çıxmağın bir mənası yoxdur və fikirləşəcəklər ki, daha onsuz da hakimiyyətdə nə qədər olar ki, 25 il, 26 il oldu, nə bilim, həmin müddətə qədər nə qədər olacaqsa o qədər oldu, artıq Azərbaycan xalqı dəyişim istəyir. Bunu necə görməmək olar? Baxın, indi Venezuela'da Maduro neçə gündür yalvarır ki, mən diyaloq istəyirəm. Hələ utanmaz təbliğat da qurur ki, mən diyaloq istəyirəm, amma artıq müxalifət diyaloq istəmir. Ay adam, illərlə o müxalifət səndən diyaloq istəyirdi. O xalq səndən diyaloq istəyirdi. Sənin gözün ayağın altın görmürdü. Polisin gücünə arxalanırdın. Qolun zoruna arxalanırdın. Qırırdın adamları. Həbs eləyirdin adamları. 600 nəfər siyasi məhbus. Son bir neçə ilin ərzində, 2013-cü ildən sonra keçirilən 5 il ərzində mitinglərdə 240 adam öldürüb bu Madura. Mən bunu hər fürsətdə vurğulayıram, çünki bu ölkədə də primitiv düşüncə ilə kimlərinsə təsiri altında o yaramazı müdafiə edən hələ də adamlar var. Bilin, öz millətindən 240 nəfəri öldürtdürüb həmin adam. Heç bir diyaloq anlamayıb. İndi deməli millət qalxıb 1 milyon, yarım milyon ayağa başlayıb ki, mən diyaloq istəyirəm. Kim bir səninlə diyaloqa gedən artıq? Sənin qatarın getdi. Sən artıq getmək zorundasan. İndi Azərbaycan hakimiyyəti də bundan dərs götürməlidir. Yer gəlmişkən, Sevinç xanım, qısaca bir haşiyə çıxım deyim ki, bizim vətəndaşlarımıza bu maraqlı olmalıdır. Azərbaycan hökuməti bütün televiziyalarına, qəzetlərinə, saytlarına tapşırıq verib ki, Venezuelanın adını da çəkməyin. Çünki Venezuela bizdən nə qədər coğrafi olaraq uzaq olsa da rejim oxşarlığı olduğuna görə daha bir rejimin nə şəkildə yıxıldığını, kütləvi xalq hərəkatının nələrə qadir olduğunu istəmirlər Azərbaycan xalqı görsün. Deməli, başa düşürlər ki, bu da bir təhlükədir. Daha bir avtoritar rejim, qəddar, qan tökməkdən qorxmayan rejim indi bu gün qalıb aciz vəziyyətdə. Baxın, bütün argumentlər çıxır əldən. Ay, bunların güya bu ASTV-də ştatlı çıxış edən təbliğatçıları bizim Avropanın enerji təhlükəsizliyini biz həll edirik. Nə oldu? Venezuelanın nefti səndən qat-qat çoxdur. Venezuelanın neftinə də embargo qoydular. Hesablarına da embargo qoydular. Fəaliyyətdə olan heç prezidenti də tanımadılar. Artıq sadəcə seçkini saxtalaşdırdığına görə. Qonşuluğumuzda o boyda nəhəng bizimlə müqayisədə əslində neft deposu olan İranın neftindən imtina edə bilər bu gün dünya. Venezuelanın neftindən imtina edə bilər. Ancaq bizim o cüzi miqdarda neftimizdən imtina edə bilməzlər. Hökumət bunu anlayır. Ona görə Venezuela mövzusunu qadağan edir. Amma mən nə demək istəyirəm? Siz xalqa Venezuela mövzusunu qadağan edə bilərsiniz. Az TV-lər, Xəzər TV-lər bunu göstərməyə bilər. Amma özünüz anlayın da bunu. Özünüz anlayın ki, adamın, həmin bu Maduranın illərlə imkanı vardı ki, xalqı eşitsin, xalqı ilə diyaloqa geçsin, qarşılıqlı addım atsın, əzəcəm, kəsəcəm, yıxacam, həbs eləyəcəm ritorikasından imtina eləsin, millətinə hörmət qoysun, anlamadı. Hər şey nazikliyindən, insan qalınlığından sınar. Qalınlıq elədi, xalqı saymadı. İndi də yalvarır ki, mənlə diyaloqa gəlin, heç kim diyaloqa gəlmir onunla. İndi Azərbaycan hakimiyyəti ibrət götürməlidir. Düzdür, biz hər dəfə deyirik ki, bu göz çıxan qardaşlardan ibrət götür, bunlar götürmürlər. Və bu tək bunlar deyil. Bütün diktaturaların heç biri, həm də onunla xarakteriz olunur ki, onlar heç vaxtı başqalarının tarihindən ibrət götürmürlər. O, imkanları olmur. Allah Taala onların bəsirət gözünü bağlayır, o negatif sonluğa doğru gedirlər. İndi demək istəyirəm ki, əziz həmvətənlər, baxın, Venezuela kimi repressiv ölkədə, təkrarlamıram, hansı xalqa qarşı repressiyalar eləmişdilər. Xalq qalxdı ayağa, nə edə bildi o hökumət? Heç nə. Millət hamılıqla ayağa qalxandan sonra kim nə edəcək? Yüz minlərlə sabah insan küçələrdə olandan sonra kimdir? Hansı polis çıxacaq bizim qarşımıza? Heç kim çıxmayacaq. Polis kimdir? Bizim əmrimiz uşaqları, dayımız uşaqları, bizim qonşumuz, bizim kəndçimiz, bizim vətənimizin övladı. İndi məlum olur ki, bizim bu boyda təzyiqlərimizdən sonra İlham Əliyev məcbur olub 461 nəfər polis şəhidə qan pulsun verdi, nəhayət. Bizim 19 yanvar mitingindən sonra. Nə deməkdir bu? Polis gedib Qarabağ üçün şəhid olub. 461 nəfər. Deməli, polis bizim övladımızdır. Polisi bizə qarşı kütləvi şəkildə qoya bilməzlər. İndi qoya bilirlər, çünki biz zəifik, millətcə hələ zəifik. Amma sabah millət meydanlarda olandan sonra heç bir polis, xüsusilə də başqa güc strukturları millətə qarşı getməyəcək. Ona görə də əziz həmvətənlər, gəlin biz işin asanını o saat axtarmayalım.
Mən bir dəfə o Üzeyir bəyin felyetonunu demişdim. Biz hansı şəkildə işləri görürük? Dərhal başlayırıq, bir qarışqa da düzəltmədən dərhal fil düzəltməyə, onu da düzəldə bilməyəndə məyus oluruq. Gəlin biz başqa millətlərin üsullarından istifadə edək, böyüyək. Bax, bugünkü işimiz bilirsiniz nədir? Növbəti hədəf razılaşdırılmış mitingə bizi neçə həftə ləngidirlər, ləngitsinlər. Amma biz bunu bir daxili milli ideyaya çevirməliyik. Bunun ətrafında konsensus yaratmalıyıq. Növbəti mitingdə biz 40-50 min olacaq ən azı. Bunu hədəf qoyaq qarşımıza. Ondan ötürü bir-birimizi ruhdan salmayaq ki, bir həftə tez oldu, yoxsa bir həftə gec oldu. Ondan ötürü çalışaq. Hamımız bugün təşkilatçı olaq. Bir-birimizə təşviq eləyək. Belə canlı yayınlara baxaq, paylaşaq. Başqalarına da təşviq eləyək, baxsınlar. Nədən ötürü? Hədəf olmalıdır ki, növbəti mitingdə biz 19 yanvarın da ikimizdən ayrı olacağıq. Biz meydanda o barda söz vermişik bir-birimizə. 40-50 mindən çıxacağıq ortalığa və o zaman hökumət bir az da dəyişəcək. Əgər bugün sizə iş təklif edirlərsə, JEK-dən gəlib sosial problemlərinizin həllini təklif edirlərsə, sabah 40-50 min olanda başqa sifət olacaq o hökumətdə, ardınca 100 minlərə biz çevriləndə artıq bu millətin önünü kimsə bağlamayacaq. Həmin İlham Əliyev də görürsünüz ki, kifayət qədər belə deyək, şəraitə görə dəyişə bilən adamdır. 3 ay idi şəhid ailələri yadına düşmürdü, amma 3 aydan sonra milləti görüncə meydanda şəhid ailələrindən ötürü hətta kövrəldi də. İndi deməli, bax, mən sizi əmin edirəm. Bax, siz gəlin növbəti mitingdə. Bizim növbəti mitingimiz olacaq, o bir neçə həftə söhbəti böyük söhbət deyil. Dəyişim istəyən millət bir neçə həftəyə görə avqatdan düşməz. Yox, əgər bir neçə həftəyə görə avqatdan düşəcəksə, bağışlamayın. Bağışlayın məni. Onda deməli ki, dəyişim istəmirik biz. Onda deməli ki, biz sadəcə acıqlanmışıq nəyə görəsəm, ya da bunu hansısa bir məqsədlə biz edirik. Biz dəyişim istəyiriksə, özümüzə hörmət istəyiriksə, hüquqi dövlət istəyiriksə, o istək bizi bir iki həftəyə tərk eləməz. Və biz deməli, növbəti dəfə meydana çıxanda, 40-50 min olanda bilirsiniz nə olacaq? Kredit güzəştlərinə gedəcəklər. Uşaq pullarını bərpa eləyəcəklər. Pensiyaları artıracaqlar. Sosial müavinətləri artıracaqlar. Təcili şəkildə iş yerləri açacaqlar. Həmin neft fondunun hesabına yeni layihələr yaradacaqlar. Ola bilsin ki, təhsildə, səhiyyədəki xərclərlə bağlı güzəştlər eləyəcəklər. Həmin o neçə müddətdir Azərbaycandakı 400 min təkcəbaşı şəhərində qeydiyyat sənədi olmayan, o kupçası el arasında deyirlər, olmayan evlər ki var, onların başlayacaqlar qeydiyyat sənədlərini, dövlət aktlarını verməyə. Bax, nə qədər sizə güzəşt eləyəcəklər. Hələ mən böyük dəyişikliyi demirəm, ha. O böyük dəyişikliyə gelib çıxana qədər yol üstü bilirsiniz nə qədər sizin probleminiz həll olacaq. Hələ yol üstü sadəcə 40-50 minə çıxmağın hesabına siz indiyə qədər sizə çox məçhul görünən, çox çətin görünən nə qədər problemin həllinə nail olacaqsınız. Ona görə də heç bir halda ruh düşkünlüyünü yaxın buraxmayın. Bu bizim təklif elədiyimiz dinc yolu təftiş eləməyin. Onsuz da indi biz bacarmayacaqsa dinc yolu, siz hansısa başqa bir yolu gedəcəksə, biz sizin əl qolunuzu tutub bağlaya bilməyəcəyik ki. Amma hələ ki imkan var, biz deyənlə gedin. Bu daha sərfəlidir. Millət üçün sərfəlidir, dövlət üçün sərfəlidir. Bax, dinc şəkildə növbəti mitingə hazırlaşırıq. Biz onun razılığını bir yolla alırıq. Və siz 40-50 min adamdan gəlirsiniz. Heç bir ruhdan düşməyə yaxın buraxmırsınız. Gündəmin dəyişməsinə imkan vermirsiniz. Ruh düşkünlüyü yaradanları özünüz qınıyırsınız. Millətin hər bir əzilən övladına hamımız sahib çıxırıq. Və həmin o məşhur şuar ki vardı, ha. Hamı bir nəfər üçün, bir nəfər hamı üçün. Hamılıqla, millətcə bu şəkildə səfərbər oluruq və Azərbaycana arzuladığımız azadlığı və ədaləti birgə səylərimizlə gətiririk. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli idi. Çox sağ olun, Əli bəy. Sağ olun, Sevinç xanım. Hər kəsə təşəkkür edirəm. Sağ olun.